həqiqətən də mi bir insanın başına həyatda bu qədər iş gələ bilər? Gəl, xoş gəlmişsən. Anam heç bir halda bura gəlməyəcək, deyil mi? Gələn deyil, xan. O dayanmadan mənim qapıma dirənib və deyib ki, uşaq mənim uşağım deyil, götürün bu uşağı. Yalanı yalandır. Birdən sənə desəm ki, DNT testi elətdirmək istəyirəm. Bahar, problem deyil. Magiyanın anası bu studiyaya gələcək. Baxın, siz dünəndən bizə deyirsiniz ki, Elnur gəlsin, deyil mi? Elnur amma gəlmir. Gəlməmə səbəbi nədir? İndi ki, Armadalı o. O nə görə çıxmıyor? Mənim uşağım belə dəqil idi. Mənim bu uşağımı bu arvad ilə bu vəziyyətə qoyur. O barayı nə daxil? Uşaq? Eşidəndə ki, Bakıya ananın yanına gəlirlər, sürücü bilmədəndir və məsələ açılır. Uşaq əynindəki paltarları qışqıraraq çıxarır və bütün kənd deyir tamaşaya yığılmışdı. Yarım... Xanım, nə yalan? Can belə yalandır. Mən danışıram və mənim sizə yalan borcum yoxdur. O da əsas deyir ki, siz uşaq anasına verməyəsiniz. 32 yaşım var, 32-dən aşağı deyil. Heç ki, mənə heç nə deyə bilməz. Bir uşaqdan tələb edirəm, uşaq ananındır. Kimsə demir uşaq sənindir. Uşaq ananındır. Amma bunda imtina edirəm, bu ana deyil. Ay, siz onun başına getirənlərdən xəbəriniz yoxdur. Ay, mən hansı cəhənnəmə gedim? O ana deyil. Bəlkə həqiqətən Elnur uşaq veriləcək adam deyil. Xayiş edirəm, mənə verin. Mən də atama deyəcəm ki, Dilşaddan imtina ailəsi soyadından çıxartsın. Get. Məbləq istəyib uşağı qaytarmağa. Verən deyiləm. İstəyib. Bəli, dəfələrlə deyib ki, nə qədər istəyir? 500 manat deyib, gah deyib 1000 manat. Nəyə qarşılır? Uşağı mən saxlamışam. Mən başa düşünürəm, siz mal alırsınız, mal satırsınız. Bəli. Üç ildir də görmür uşağı. Üç ildir sən uşağı görmür. Üç ildir də gidir. Magiya 15 min də aparıb anasına bu dəqiqə versə, uşaq magiyaya gəlməyəcək. Qadın ya anadan yarımalıdır, ya övladdan yarımalıdır. Siz ikisindən də yarımalısınız. Dünən uşağın telefonda çığıraraq dediyi bir söz vardı. Siz bilmirsiniz, xala, magiya mənim ayağımı yandırıb. Anan sənə necə nifrət edir, sən anana necə nifrət edirsənsə, bugün evladın eynisi ilə sənə nifrət edir. Mənə Allah öldürsə onu görəmə, Allah ona evlad dərdi versin ya Rəbimdə, başqa çarəm yoxdur. Mətanət xalanı çox istəyirəm. Bağlanaram verilişə, Mətanət xala gəlib mənə alo desə. Ha, mütləq. Ona görə gəl Mətanət xanım. Gələcəm. Sabah o bağlanmaq istəyir. Bağlansın. Görək, həyat bizə nələri deyəcək. Anasını atası gözünün qabanda qətlə yetirib. Bu azmış kimi Rəşad alınır və əmiyə verilir. Əmi nə edir iddiaya görə? Rəşadı zəncirləyir, saxlayır. Rəşad illərlə qəbristanlıqda yatır, durur. Və bugün bura niyə gəlib, onu artıq sabah danışacaq. Hər birinizi xoş gördük. Yenə də günlərin ən gözəlində, cümə günündə və həqiqətən mənim indi durduğum yer dünən Milli Teatr günü idi və sanki bir teatr səhnəsi idi.
Ama burada oynanılanlar real bir hayat hikayesiydi. Dünen gördünüz, anayla bala karşı durması, yere yıxılan ayaklar, göğe açılan eller, gözyaşları, ananın baladan imtina etmesi, balanın anadan imtina etmesi, hələ bu azmış kimi, evladın zəng eləyib qışqırıqlarla danışması ve bir sanki genetik ötürülmüş anadan balıya olan nifrət yaxşı. Ama bugün her şey tam başqa olacak. Niye? Çünkü Elnur bugün nəhayətində zəng edəcək. Bəli. Hətta bəlkə gəlməyə belə razılıq verə bilər. Bu da ola bilər. Ona görə də dünənki gərginliyin davamı bugün bu studiyada gözlənilir ki, davam etsin. Ama biz qaynanayla danışandan sonra qaynana Ramir müəllimin yadındadır, bir məhkəmə qətnaməsi vardı. Mən bilmirəm, bu bizə verilənlər nə dərəcədə hüquqi əhəmiyyətə malikdir. Ama qaynana özünü həqiqətə çıxarmaq üçün Sumqayıt Apellyasiya Məhkəməsinin mülki kollegiyasının müəyyən etdiyi bəzi bəndləri gətirib. Mən bilmirəm, Magia bunları eşitdikdən sonra halı necə olacaq. Ama Magia, məhkəmənin verdiği bir sənət var burada. Bu sənin üçün sürpriz sənətdir. Ama mən yenə də bunu açıqlayacağım. Bir qədər sonra qonaqlarımızı təqdim edək öncə. 7 yaşlı Bahar anasıyla deyil. Aparıcı Mətanət Əliverdiyeva ilə danışmaq istədi. Bağlanaram verilişə, Mətanət xala gəlib mənə alo desə. Ha, mütləq. O anası ilə bağlı nələr açıqlayacaq? Magiyanın həyat yoldaşı Elnur studiyaya gələcəkmi? Dəvət edək. Hələ görək heç bir zəngi alınacaq mı? Sonra dəvətimizi qəbul etsə bura gələcək mi? Qonaqları təqdim edim və bugün bizim görəcəyimiz çox işlər var. Deyirlər ki, ay Magia, deyirlər ki, həyat yoldaşının, keçmiş həyat yoldaşının qohum əqrabası da dünəndən sonra hamı zəng edir. Hanı qaynanan? Magia, qaynanan haradadır? Hə, oradasınız mı? Keçmiş qohumlarınız zəng eləyib, xanım. Bir qədər sonra hamısıyla bağlantı yaradacağıq. Azərbaycan Respublikasının əməkdar artisti Çingiz Əhmədov bizimlə birlikdədir. Xoş gəlmisiniz. Yeni Həyat Humanitar və Sosial Dayaq İctimai Birliyinin sədri Nailə İsmayılova bizimlədir. Xoş gəlmisiniz. Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri psixoloq Elnur Üstəmov bizimlədir. Xoş gəlmisiniz. Amerika Oftalmoloqlar Akademiyasının üzvü oftalmoloqumuz Günay Əliyeva bizimlədir. Xoş gəlmisiniz. Bizim ay geldiniz mi? Hoş geldiniz. Müğənnə Afət Fərmən qızı bizimlə birlikdədir. Hoş gəlmisiniz. Vəkillər Kollegiyasının üzvü vəkilimiz Ramil Rüstəmov da bizimlə birlikdədir. Hoş geldiniz. Və dünən biz həyatın israrı ilə onu bugün də dəvət etmişik. Həmkarım Mətanət Əlverdiyeva bizimlə birlikdədir və aktyor yenə də həmkarım Rüfət Nəzər bizimlə birlikdədir. Hoş geldiniz. Nuridənin keçmiş həyat yoldaşı Rusiyadan studiyamıza bağlanacaq. Uşaq deyir, anam məni çıxart buradan, ne inirsən elə, anam məni apar buradan. O, ana ilə balanın görüşünə icazə verilməməsinin səbəbini açıqlayacaq. Bu, mən olsam, gedib götürüb gələcəm. Siz olsanız, ekspertlər edəcəyik. Amma nəzərə alaq ki, hər kəs bu cəsarətə malik deyil. Birazdan. Biz bir ailəni dəvət edirik. Niyə öncə buradan başladıq onu deyim. Çünki bütün yardım aksiyalarına məhz bilirsiniz ki, cümə günü başlamağı sevirəm. İnsanlarımız əminəm ki, bugün daha çox yardım etmək istəyirlər. Və elə bir həyat hekayəsidir ki, bizim uzun bir növbəmiz var yardım üçün. Bunu hər kəs bilir. İstəyirsinizsə, bala narahatdırsa onu çıxara bilərsiniz. Uşaqdır o. Ya da buraxın, qoyun özü üçün oynasın. Aha, sakitləşdi. Aytən xalası. Haradadır Aytən? Aytən xalası. Bir kömək elə. Zəhmət olmasa, yıxıla bilər o. Yıxıla bilər. Gəlin götürün Aytən xanım. Ay, sağ ol. Ona oradakı oyuncaqlardan verin. Mən istəyirəm ailə haqqında qısa məlumat verim, amma bundan öncə
İlk dəfədir ki, bu studiyada mən izləyicilərin halallığını almaq istəyirəm. Niyə? Çünki həmişə dediyim kimi çox uzun bir sıra var yardım üçün və biz kimsənin haqqına girmədən bunu edirik. Kimsə zəng edirsə, xahiş edirsə, bu studiyadakılar da şahiddir. Yaxınlaşıb deyirlərsə, hər kəsə bir sözüm var, kimsənin haqqına girməyəcək sıra var. Amma bugün biz bütün sıraların önünə bir nəfəri keçirdik. O Orxandır. Səbəbini də deyim, siz də bizə haqqınızı halal edin. Orxanın özü bildiyi üçün rahatça açıqlaya bilirəm. Həyatda, yəni bu həyatda, bu dünyada bir ay müddəti qalıb yaşamasına. Bu həkimin dəqiq qoyduğu bir müddətdir. Və növbəti bir səbəb xanım, uşağı çıxartsaz olar mı? Çünki uşağı götürürüz. Uşağı götürəyim zəhmət olmasa. Halların qarşısında bilirsiniz uşaqların üzülməməsi üçün, amma ailə bunu istəmişdi könüllü olaraq, amma çox üzüntünü gördük ki, artıq hər kəsin müdaxiləsi var. Baxmayaraq ki, anlayacaq yaşda deyil, amma hiss edir, o göz yaşlarını görür. Ona görə ailə bizi üzürlü saysın, burada iştirakı mümkün deyil. Və mən bir daha vurgulamaq istəyirəm ki, niyə hər kəsdən halallıq istədim? Çünki həm Orxanın... Bəli, bu çox təsirli həyat hekayəsidir. Həm Orxanın həyatına bir ay zaman qalıb, Allahın izni ilə, yaxşı insanların köməkliyi ilə bu müddət uzadılacaq. Buna içimdə əminliyim var. Digər tərəfdən bu ailənin ən təsirli həyat hekayələrindən biri də ki, mənə ananı göstərdilər ağ saçlananı, yanında oturan çarşaflı xanım. Dedi, o ananı görürsənmi? Studiyaya qonaq gəlmişlər. Dedim, bəli. Dedi, o ana 3 oğlu qara torpağa verib. Sonuncunu da versə öləcək. Və təbii ki, mən əminəm ki, bu dəqiqə ekran qarşısında oturan, balası üçün mübarizə aparan, canı ilə əlləşən bütün insanlar haqqını mənə halal edərlər, deyə düşünürəm. Yəqin ki. Çünki bir ailə faciəsi, dramı yaşana bilər burada. Kartı ekrana gətirək, sonra xəstəlik barədə məlumat verəcəm. Kartımızın nömrəsi 4169. 73-77, 04-69-90-87-dir. Və problem nədir? Onlar bizə Sabirabadın Nərmankənd kəndindən gəliblər. Xoş gəlib, səfalar gətiriblər. Özləri indi ətraflı məlumat verəcəklər, amma problem nədədir? Bir ay əvvəl onun başına maşının kapotu düşüb. Bəli. Və iki həftə əvvəl başlayır evdə şikayət eləmək ki, mənim gözlərim tutulur. Təbii ki, dərhal həkimə aparılır və həkim deyir ki, gözündə problem yoxdur, MRT-yə salacaqsınız. Bu zaman nə baş verir? Başda şiş aşkarlanır. Neurocərrahlar demək olar ki, Bakıda o həkim qalmayıb ki, gəzməsinlər. Əlacın sadəcə və sadəcə Türkiyədə olduğunu deyirlər və bu əməliyyatın qiyməti, məbləği 30 min manatdır. Biz bu karta 30 min manatın yığılmasını hər kəsdən xahiş edirik. Bu cümə günündə. Və anadan başlayaq ilk öncə. Anam, mikrofonu götür zəhmət olmasa. Orxan, sənin yanında mikrofon var. Ver anaya. Xalqını salam deyirəm birinci. Mənim uşağım xəstədir, sizdən xahiş edirəm, ona yardım əli göstərəsiniz. Uşağımın iki körpə uşağı var, özümdə üç dənə uşaq itirmişəm, istəmirəm ki, bu da eləncəyə nə olsun. Sonra nə?
kadınlarından, ligide olanlarından, güzel kadınlarından, hamsından karşılığıyla meğer yardım el göstersinler. Balama yardım el göstersinler, kümeyi olsunlar. Onda iki tane Kürt balası var. Yani... Ben çok özür istiyorum. Bu için için ağlayan hanım kimdir? Neye çıkırsınız Orhan'ın? Bacısıdır, yoldaşı. Yoldaşısan değil mi? Yani yəqin ki monitorda görürsünüz. Onlar hamısı onun qohum əqrabasıdır. Biz ilk dəfədir ki bu qədər qohumun birlikdə yığılışıb bura gəlib imdad dilədiyini görürük. Çünki hamısının gözünün önündə bir oğul şam kimi əriyir. Və yenə deyirəm, ən böyük problem nədədir? Mən çox xahiş edirəm, yardım edəsiniz. Üç evlad onsuz da bu ailədə gedib. Ananın sonuncu ümid işığıdır. Bu sönsə bu ailə bitəcək. Bu ailənin kökü kəsiləcək. Buyur, Günay xanım. Ümumiyyətlə müraciət edirəm. Amma beyin şişi mənə çox belə həm çox yaxındır. Mən öz doğma atamı beyin şişindən itirmişəm və bu haqda o qədər belə deyim ki, içindəyəm hər bir şeyin. Həm müalicənin bahalı olmağı və vaxtında olmağı, yəni bir günün belə çox var. Təsiri var. Mən indi fasilədə sizin kağızlardan hamısıyla baxacağım, tanış olacağım. Mənə maraqlıdır ki, niyə görə məhz Türkiyəni söylədilər sizə? Çünki mən Türkiyədə də olduq, biz Burdenka, neyrocərrahiyyə Moskvada da olmuşuq və mənim şəxsən öz qənaətim elə oldu ki, Burdenka Moskvada çox yaxşıdır onlarda neyrocərrahiyyə və maliyyə cəhətdən də daha az başa gəlir, nəinki Türkiyədə. Mən o kağızlara da baxaram, lazım olsa köməklik də edərik. Sadəcə bizim həkimlərin də məsləhəti bu istiqamətdə olub. Həkimlərimizin əksəriyyəti bir həkim adı deyiblər. Çünki şiş çox pis bir yerdədir və çox böyük bir təhlükə var. Həyati təhlükədir. Ona görə hər kəsə müraciət edirəm. Yenə də sizə təqdim etsinlər reklam fasiləsində. Hər kəsə müraciət edirəm, çox xahiş edirəm. Yəni, mən özüm mütləq kömək edəcəm sizə və öz dostlarımızdan xahiş edirəm, imkanı çatan dostlardan xahiş edirəm ki, hər kəs yardım etsinlər və inşallah əmin olun ki, yaxşı olacaq. Yəni, bir ay məsələsini də mən demək istəyirəm ki, ədəbiyyat... Bir ay yazar, amma insanlar öz sevgi və vaxtında müdaxilə ilə o bir ayı 5 il edə bilərlər. Yəni, siz bir ayı beyninizdən çıxardın və mən çox əminəm ki, bu məbləğ yığılacaq. Mən ümid edirəm ki, xeyirxalq insanların səyi nəticəsində bu 15-20 il, 35 il ola bilər. Əlbəttə, yəni, mən onu söyləmək istəyirəm. Bir də çox fərqli bir ailə bağı var. Yenə deyirəm, için-için ağlayan həyat yoldaşı var. Siz də götürün, sonra mən xanıma söz verəcəm. Mikrofonu götür, quzum. Sizin proqrama gələn insanlar buradan əli boş getməyiblər. Mən inanıram ki, bugün də bu ailə sevinəcək Allahın köməkliyi ilə. Bizi sevən insanlar, bizim sənətimizi hörmət edən insanlara üzümü tuturam. Qabaqda aprel ayının ikisi orucluq ayı gəlir, gözəl ay gəlir, 11 ayın sultanı. Yəni, çox xahiş edirəm hər bir üzdən orucluğa and verirəm ki, o oruc tuta bilməyən insanlar, günahlarını nədənsə yumaq istəyənlər bu karta məbləğ keçirsinlər. Hər bir üzdən xahiş edirəm. Çox sağ olun. İnşallah Allah 50-şin axıran qədər sevindirər bizi inşallah, ümidimizi üzməyin. İnşallah. Quzum, neçə ildə ailəlisiniz? 6 ildir. 6 il. İki evladım var. Bəli, iki evladım var. Neçə yaşları var? Birin 3, birində yaş yarım. 3 və yaş yarım. Evladlar da çox balacaq. Çox balacaq. İnsanlara deyəcək bir sözün var mı? Dəstək istəyirəm Azərbaycan xalqından. Amma zorluşa bilmək. Layla xanım, mən o xanımı çox gözəl başa düşürəm. Ona danışmaq nə qədər ağırdır. Amma mən onun adından istəyirəm xalqımıza müraciət edəm. Doğrudan da bir gənc xanımın iki uşaqla tək qalmasına biz icazə verməyək. Çünki çox çətindir. Həm də xanıma baxıram, çox məsum bir qızı oxşuyur belə evdar, necə deyim, uşaqları ilə, ailəsi ilə məşğul olan. Və düşünürəm ki, mütləq qardaşımıza kömək eləyəcəklər.
o ananın heç olmasa o ağ saçlarına hörmət edərək. Adam danışa da bilmir, sözün düzü, özüm də çox qəhərləndim. Çox çətindir. Çox çətindir. Mən bilirəm ki, bu həqiqətən çox çətin bir şeydir. Bunu dərk eləməyin özü, insan belə danışır, sözlə deyir, sanki asan bir şey kimi. Amma onu dərk eləmək o qədər ağırdır ki, çox ağırdır. İnşallah ki, Allah özü yol açacaq. Bir İnşallah. Də ki, Allahdan ümid kəsilməz. Ümid kəsilməz heç vaxtı. Mən yaxşı insanlara, bir də özümü xeyirxah insanlara tutmaq istəyirəm. Var bizim belə oğullar, heç vaxt bizi yarı yolda qoymayıblar. Yığıblar, məbləğin böyük hissəsini bağlayıblar. Bəzən jest edib bütün hissəsini bağlayıblar. Mən həmin oğullara da yenə də üzümü tuturam. O adamlara ki, deyiblər ki, nə lazım olsa buyurun, deyin. Lazımdır, buyurur, deyirik. Görün nə yerdir ki, yenə deyirəm, heç bir zaman baş verməyən baş verdi. Biz hər şeyi kənara qoyub onlara öncəlik verdik. Çünki vaxtımız yoxdur. Zaman bəzən insanın lehinə işləyər. Amma bugün elə bu studiyada gedən dəqiqələr belə bizim əleyhimizə işləyir. Yalnız və yalnız əleyhimizə. Biz Orxan, bəlkə sənin özünü də işidək. Bayaq bilmirəm, o balaca oğlu atasının yanındaydı. Bir ata üçün çox ağırdı. Çox, əlbəttə. Və uşaq özü aciz bir vəziyyətdə idi. Bəlkə də o dərk eləmir, bəlkə də anlamır. İndi evdə də olanda ağlayırlar. Ancaq doğrudan da bu ailəyə kömək lazımdır. Ola bilər o məbləğ bir nəfər üçün çox olsun, ancaq biz hamımız yığışsa bir ailəni xilas edəcəyik. O uşaqların gözyaşları yığılacaq, o uşaqlar gələcəkdə böyüyəcək və inanıram ki, onlar da bu cəmiyyətə faydalı bir övladlar olarlar. Doğrudan gənc ailədir, indi biz özümüz də kömək edəcəyik. Ancaq bütün xeyirxalq insanlar kömək eləsələr, mən düşünürəm ki, o məbləğ də yığılacaq və tez bir zamanda öz sağlamlığına da qovuşacaq. Mən kiçik bir şey demək istəyirəm. Onun səhətində heç bir problem olmuyor. Bir anda bütün həyat dəyişir. Yəni, bir deyir, o baş verən hadisədən sonra bir insanın həyatı dəyişir. Heç kim də sığortalanmayıb. Əl tutmaq əldən qalıb. Kömək edin. Sabah sizə də kömək edən olsun. Və ona görə bütün xeyirxalq insanlar kimin nə imkan çatırsa, o gənc ailəyə kömək etsinlər. Yəqin ki, edərlər Elnur müəllim. Həqiqətən də həyat bumerangdır. Etdiklərin özünə qayıdacaq. Bu ailəyə yaxşılıq edək, kömək edək, yardım edək. Gəncdir Orxan özü də. Orxan, sən də eşidək. Qızaran gözlər. Təbii ki, kimə bunu desən, kim dözər ki? Mən dəfələrlə dedim ki, özü gəlməsin, özünün qulağı işdə. Amma dedilər ki, özü halidir məsələdən. Özü bilir. Ona görə də sözü sənə verim, Orxan. Mən susum artıq. Kömək istəyirəm Azərbaycan xalqına. Yaxşı insanlardan. 30 yaşım var, 2 az yaşlı uşağım var. Nailə xanım, onların bu verilişə gəlib çıxmalarının özü düşünürəm ki, Allahdan ümid kəsilməyib deməkdir. Çünki çox insanların sağlamlıqla bağlı problemləri var. Biz bunu sosial şəbəkədə də görürük. Amma bu verilişə də yüzlərlə müraciətlər olur. Amma onların gəlib bugün bu studiyaya çıxmağı düşünürəm ki, problemin bir 30-40%-nin həlli deməkdir. Qalır pul məsələsi. Mən üzümü tuturam yenə də dostlarımıza. Valla adam sözün bitdiyi andı. Amma ki, bu ailəyə də kömək olsunlar. Mən söz tapa bilmirəm. Lütfən, kömək olun. Bu ailəyə kömək olun. Rüfət, zəhmət olmasa mikrofonu Mətanət xanıma uzadın. Mikrofonum yaxşı işləmir. Yəqin ki, hə, problem var. Eyb yox. Mən deyirəm, yəni, hələ mələ səbir gətirən insan deyiləm də. Və Afət xanım burada danışdıqca Allahdan içimdən bir səbir gəldi. Allah deyir, səbir elə. Və bütün insanlar, mən həmişə deyirəm ki, bizim xalq və təsir dairəsinin tamaşaçıları, bura ünvanlanan insanlar tam fərqlidir. Yəni, bu verilişdə mən yeganə, bax, bu cür sosial verilişdir ki, bura gəlirəm. Niyə? Çünki burada heç bir şey şov xarakter daşımır, həqiqətən. Çünki aparıcımız özü realdır. Mən aparıcı kimi bunu baxıram, deyirəm. Qaldı ki, bizim
gənc dostumuza. Allah ona şəfa versin və hamıdan xahiş edirəm. Deyir o 1 manat, 2 manat, 3 manat. Keçən dəfə bu verilişdə sıfırdan 3 saat ərzində bir 5000, 6000 bir uşaq üçün qaraciyəri nəsə problemi var idi. Onun üçün pul yığıldı. Cəmi bir günə. Yəni heç narahat olmayın. Və mənə bilsiz nə maraqlıdır. Bu ananın Allah rəhmət eləsin. Digər evladları nədən dünyasını dəyişir? Bütün bunları soruşacağım Mətanət xanım. Sadəcə reklam fasiləsinə ayrılacağıq. Və sonra mən o xanıma da söz verəcəm. Çünki mənə yaxınlaşan məhz o idi. Onun daha çox deyəcəkləri var. Qısaca xatırlatmaq istəyirəm ki, karta pul yığağın Orxan üçün yığırıq. Orxanın həyatda qalması üçün bir ay zaman həkimlər deyiblər. Və biz təcili əməliyyat eləməliyik. Ana üç oğlu itirib, Orxanı itirməsin deyə kimin əlindən nə gəlirsə yardım etsin. Reklamlardan sonra məbləğ açıqlayacağım artık. Yedi yaşlı Bahar anasıyla değil. Aparıcı Mətanət Əliverdiyeva ilə danışmaq istədi. Bağlanaram verilişə, Mətanət xala gəlib mənə alo desə. Ha, mütləq. O anası ilə bağlı nələr açıqlayacaq? Magiyanın həyat yoldaşı Elnur studiyaya gələcəkmi? Birazdan. Bunlar birazdan baş verəcək. Mən sadəcə susqunluq səbəbim ailə mənzərəsini, tablosunu izləyirəm. Ana qucağında balası, ata qucağında balası və şirin ata deyən bir oğul balası. İstəyirsənsə olacaq. Və heç kim... Yəqin ki, razı olmaz bu gözəl ailə tablosu pozulsun. Ona görə mən bir daha bütün xeyrxalq insanları bizim görünən kart nömrələrinə istənilən məbləği yatırmağı xahiş edirəm. Buyurun, Ramil Məmin. Mən də müraciət eləmək istəyirəm bizim bütün dünya azərbaycanlarına. Və demək istəyirəm ki, insan paylaşdıqca, yaşatdıqca yaşayır özü. Və mən bütün dostlarıma, bütün işlədiyim iş adamlarına, bütün insanlara, hətta mən deyim, bir ayda bir 300-ə yaxın insanlara mən təmənasız xidmət edirəm, hüquqi yardım göstərəm. Hətta mənə bəzən deyirlər, kart göndərim, pul göndərə. Deyirəm, xeyr, o pul övladlarınızı xəşdiyin, elə mənə vermiş kimisiniz. O insanlara da deyirəm ki, bax, o kart elə bilin ki, mənim kartımdır. Yəni, mənə ödəyəcəyiniz o vəsaiti, bax, bu kartı ödün ki, o ata həyata qayıtsın. Yəni, biz o atanı həyata qaytarmaqla bütün bəşəriyyətə biz, belə deysək, xeyrxalq bir iş görmüş olar. Yəni, çox xahiş edirəm, dəstək olun, kömək olun. Bayaq dedim az öncə ki, çox sağ olun, Rami Məm, Allah ürəninizə görə versin. Dedim ki, bir xanım mənə dedi ki, o ananı görürsənmi? O ananın belə bir dərdi var, üç oğlan verib torpaq altına, dördüncünü versə, o da gedəcək qara torpağa. Bunu mənə deyən həmin ananın bacısı idi, yəni Orxanın xalası. Bütün ürək yanğısıyla onu hiss etdim, çünki o həqiqətən də yanır bu məsələdə. Mən istəyirəm bir də o bizə, insanlarımıza müraciət etsin. Ananın yanındadır mikrofon, götürə bilərsiniz, buyurun. Mən bütün Azərbaycan xalqını salamlayıram, bu kollektivi salamlayıram. Bura gələn gündən, ilk gündən buranın işçilərinin, xüsusilə də Aytan xanımın, Kərəmi, mən çox hədsiz dərəcədə sevdim, çox hədsiz dərəcədə. Mən burada olan səmimiyyəti, burada olan insanlara olan qayğını həqiqətən qeyri-adi qarşıladım, qeyri-adi. Belə adi halda olduğu kimi qarşılamadım. İnanılmaz dərəcədə Lalə xanımın kollektivinə o qədər bir səmimiyyətim artdı ki, qohumlarıma, əqrabalarıma deyirəm ki, vallahi ki, mən elə bilirəm öz atamın evində belə orada özümü hiss edirəm. Heç bir həyəcan, heç bir şey görmədim. Allah bu kollektivə can sağlığı versin. Azərbaycan xalqının qayğı, keç insanlarına Allah can sağlığı versin. Ondan sonra Azərbaycan xalqının səmimi, səhəsübkeş, vicdanlı, ondan sonra necə deyim, yəni özündə hiss edərək bu problemimizin həll etməsi üçün bizə kömək etmək onlardan istəyirəm, xahiş edirəm. Yəni bizim cəmatımız ümumiyyətlə 52-ci ildə Anamgil Ermənistandan gəlib Sabirabada həmin rayona. Həmin kənddə olmayıblar, sonra gəliblər, əlhəmdülillə. Yəni, sonra o qədər qaynayıb qarşıblar ki, o cəmaata, o qədər gözəl o insanlardan səmimiyyət görüblər ki, biz vallahi ki, böyüyəndə hiss eləmədik ki, biz harada yaşayırıq, yəni, biz haralıyıq bilmədik. Böyüyəndən sonra biz başa düşdük, biz haralıyıq, o qədər qaynadıq, qarışdıq. Yəni, bu uşaqların hamısının, mən özüm 38 il aptek işçisi olmuşam, özüm tək aptek işlətmişəm Allahın izni ilə.
Qovum əqrabamın hamısının, məsələn, yeri gələndə imkanım dairəsində onlara kömək eləməyə, qayğı göstərməyə çalışmışam. Ancaq ki, Orxan mənim üçün ayrı bir uşaq olub. Çünki Orxan o qədər əxlaqlı bir uşaqdır ki. Alışa bilmirəm. O qədər üzü yola, o qədər tərbiyəli, düz əla oxumayıb. Biz altı bacı olmuşuq, iki qardaş. Atam çox, deyim ki, nə tərzdə deyim, ciddi bir insan olub da, biz soldat rejimdə yaşamışıq, elə bilir ki, nə tər rejimdə. O evlatlar nədən dünyasını? Hə, o birisi evlatlar, deyim sizə, yəni, bu, bilməmişik də, bunda xəstəlik olub anada. İki oğlan olub bir qız ölən, məkə mən səhv edib elə demişəm, məkə siz elə işitmişsiniz, ancaq yox, iki oğlu bir qızı. Yəni, anada süddə zəhərlənmə var idi, bilmirdik. Qidalanma ilə uşağın bədəninə zəhər yedirmiş. Ona görə də sonra uşaqlar böyük, 3 yaşına qədər, üçü də utop kimi oynadıqları yerdə Lalə xan, uşaqlar əlindən getdi. 10 ildən sonra bir qız oldu, 10 ildən sonra. Ondan sonra da bu Orxan dünyaya gəlib. Yəni, bax belə, yəni, nə deyim sizə, bu qədər tərbiyəli uşaqdır ki, nə deyim, deyə bilmirəm. Görünür, üzündən görünür. Günay xan, buyurun. Yenə söylədiyim kimi, bu mənim üçün çox həssas mövzudur və həssas xəstəlikdir. Orxan həqiqətən də böyük bir törəmə var alın nahiyəsində, MRT cavablarına baxdıqda. Onlar danışıblar artıq, əməliyyat da deyilib və Türkiyənin ola bilər Cyberknife dediyimiz bir şua var. Türkiyədə artıq 5 il, 2011-ci ildə artıq var idi, biz keçmişdik o müalicədən də. Demək istəyirəm, müraciət etmək istəyirəm, çox xahiş edirəm, yəni buna biganə qalmamalıyıq. Çünki Orxan çox cavandır və inşallah onun həyatı qabağındadır və sən bilgi ədəbiyyatın yazdığı, həkimlərin yazdığı o qədər xəstələr olub ki, təsdiqini tapmayıb. Sırf mənim atama da 10 ay ömür deyilmişdirsə, biz onu 5 il saxladıq bu müalicə və sevgi ilə biləsən, hər kəs söylürdü ki, siz bir şanslısınız, yəni bu bir istisnadır. Yəni ki, sən onu ağlından çıxardı, bir ay söhbətini istəyirəm, ağlından çıxarsın və müraciət edirəm. Hər kəsdən xahiş edirəm ki, Orxana yardım edək, dostlarımızdan xahiş edirəm, mümkanlı dostlarımızdan xahiş edirəm, mənim əziz pasiyentlərdən xahiş edirəm və mən çox ümid edirəm ki, hər kəs kömək edəcək və demək istəyirəm ki, bu müalicə çox bahalı müalicədir. Yəni, indi biz bir məbləğ siz söylədiniz, əməliyyat bir bahadır, şua terapiya bir bahadır. İnşallah əməliyyat olduqdan sonra Azərbaycana döndükdə kimyəvi terapiyada da Milli Onkoloji Mərkəzdə də dostlarımız var, onlara müraciət edərik. Əlimizdə nə gəlir, biz sənə kömək edəcəyik bu barədə. Təşəkkür edirəm. Mən əlbəttə buyur, Fəxri. Mən də bütün kollegiyalarımın dediklərinə qatılıram və təsir dairəsi elə bir yerdir ki, ola bilsin də olub, amma mənim məlumatım yoxdur. Hələ burdan heç kəs əliboş qayıtmayıb, bildiyimə görə. İndi təbii ki, insan taleyini Allah yazır. Amma ümid edirəm ki, düzələr. Çünki Azərbaycanın elə oğulları var ki, bizə qələbə yaraşır, bizə həmrəlik yaraşır, bizə birlik yaraşır. Mən ümid edirəm ki, bizim hamımızı tanıyan insanlar, ümumiyyətcə azərbaycanlılar bu dərdə imdad olarlar, kömək eləyərlər, imkanlı insanlar, mərhəmətli insanlar və bu bəladan Orxan qardaşımız qurtular inşallah. Mütləq edərlər. Bir daha vurgulamaq istəyirəm ki, Orxan ağır xəstəliklə mübarizə aparır. Zamanımız yoxdur, bizim bir aya yaxın zamanımız var. Ümid edək ki, bu çox tez bir zamanda həll olunacaq və uzun illər Orxan bizimlə birlikdə olacaq. Ana yenə deyirəm, bundan öncə də 3 evlad itirib. Sonuncu evladı Orxandır. Orxanın həyatla vidalaşmaması üçün zamanından tez. Hər birimiz əl bir olmağa çalışaq. Allaha qurban olum. Allah yol açıb gəlib təsir dairəsinə çıxıblar. Yəqin ki, elə o böyük Allah da yardımcı olacaq ki, biz bu əməliyyatı həyata keçirə bilək. Və mən istəyirəm, kartdakı məbləği bir qədər sonra açıqlamaq istəyirəm. Amma studiyamızda bir
başa yardım olundu. Bu yardımı mütləq diqqətə çatdırım. Mən əbəs yerə onu təqdim edəndə özü gözəl, qəlbi gözəl demirəm. Həqiqətən də bizim həkimlərin qəlbi gözəldir. Günay xanım ki, bu xəstəlik onu birbaş qəlbindən yaralayıb bir dəfə. Nə deyim ki, bu yaxşılığı qarşılığında deyim ki, Allah atanıza rəhmət eləsin. 1000 manat məbləğində yardım etdi ailəyə. Təşəkkür edirik. Çox təşəkkür edirəm və hər zaman edər bu yardım, amma bu onun üçün çox həssas məqam olduğu üçün birdən-birə belə bir rəqəmi yatırtdı. Təşəkkür edirəm ona və mən istəyirəm siz əyləşəsiniz, birazdan yenə sizə söz verəcəyik. Günay xanım, neçə vaxtı buradasınız? Həmişə gülümsəməklə mənim yadımda qalmışsınız. İlk dəfədir sizi belə kövrələn görürəm mən, ilk dəfədir. Amma acını yaşayanda ki... Qızlar ataya çox bağlı olur. Acını yaşayanda onu da... Mən çox hissləndirəm ki, mən atamı itirən ərəfələrdə Allah bütün dünyasını dəyişən əzizlərini, yaxınlarını, o dünyasını versin. Amin. Allah keçənlərə rəhmət qalanlar, can sağlığı versin. Çox hissləndirəm ki, o vaxtları təsir dairəsi yox idi. Çünki mədə altı vəzi xərçəngindən dünyasını dəyişdi. Bugünkü günlərdə məncə mən onu xilas edə bilərdim. Ona görə də mən sizi çox gözəl başa düşürəm. Bəlkə də yeganə xəstəlikdir ki, adını eşitdiyimiz gündən göz yaşına qərq oluruq. Çünki təxmini sonunu görürük. Bizim öz başımıza da gəl, mənim öz bibimi cavan yaşda itirmişik xərçəngdə. Yeganə yenə deyirəm, xəstəlikdir ki, eşitdin mi ağlamağa başlayırsan? Çünki sənə qalib gələcəyini. Amma biz həyatda görmüşük ki, çox güclü iradə olanda xərçəngə qalib gələ bilir. Amma çox güclü iradə olmalıdır. Ətrafda bu cür sevənlər olmalıdır. Necə ki, bu ailə avtobusa minib 10 nəfər Sabirabaddan bura gəliblər. Sənin ətrafını belə bağla saracaq, sarmalayacaq, sevgi göstərəcək ailən varsa, sənin xilas olma şansın da çox böyük olur. Biz yenə də kartımıza məbləği yatıraq və Rəşad, gəl. Sənə mən söz vermişdim ki, sənlə davam edəcəm. Magiya ilə qaynanasını da dəvət edirəm. Yaxınlaşın. Nuri də siz də gəlin, həyat yoldaşınız bir qədər sonra Rusiyadan bizimlə bağlantı yaradacaq. Çox qəribədir və sizin dediklərinizin tam əksini deyəcək. Mən şey demək istəyirəm. Bax, bura gələn Rüfət də dediyi kimi, bura təsir dairəsidir. Həqiqətən çox üzüldüm. Günay xanım tərəfə baxa bilmirəm, sözün düzü təsirlənirəm. Çünki həqiqətən onu heç vaxtı belə bu qədər təsiri görməmişdim. Uzun müddətdir biz gəlirik, burada əyləşirik, fikirlərimizi deyirik. Doğrudan da evlat üçün valideyn çox əzizdir. Amma bunu da başa düşənə. Bax, burada çox həyat hekayələrini dinləyirik. Bir dənə insanlardan xahiş edirəm, nə olar, mehriban olun. Bax, görürsünüz, xəstəlik bir anın içində bir insanın taleyini, həyatını dəyişir. Mehriban olun, ailə içində bir-birinizə hörmətlə yanaşın, bir-birinizə qayğı göstərin. Valla, bundan gözəl dünyada heç nə yoxdur. İnsanı itirəndən sonra ancaq onu dərk eləmək olur. Çünki mən iki valideynin ikisində həmin xəstəlikdən itirmişəm. Amma bugün çox rahatam ki, valideynlərimə qarşı bir evlat borcumu yerinə yetirə bilmişəm. Ona da min şükür. Sağ olun, Nailə xanım. Allah bütün keçənlərə rəhmət eləsin. Və mən istəyirəm dəyərli cərrahımız, endokrinologumuz Azər Hümmətovu da salamlayım. Azər mənim, xoş gəldiniz siz. Səsləmək istəyərdim, olar. Buyurun, əlbəttə. Mən indi verişə qoş oldum. Öncə tamaşaçıları, həmkarları, ekspertləri salamlayıram. Mənim də ətrafımda xeyirsevər insanlarımız çoxdur, minlərlə pasiyentlərimiz var, yaxın dostlarımız var. Onlardan da xahiş edərdim ki, bəli, bu məsələ biganə qalmasınlar. Hər kəs Allah rizası üçün ürəyindən nə keçirsə, nəyə gücü çatırsa, məhz bu karta ödəsin. Allah xəstəmizə də şəfa versin, inşallah yaxşı olar nəticəmiz. Çox sağ olun. Sağ olun, Azər Həkim, təşəkkür edirəm sizə də. Bizim izinlə düşmək istədiyimiz, axtarışda olan qızlarımız var. Mən də sizdən də xahiş edirəm ki, bizə bir səs yetirin. Çünki getdiyiniz heç bir yer, tək ki salamat olasınız, amma dəqiq salamat olduğunu bildiyimiz bir ikisi var. Getdiyiniz heç bir yer sizin isti yuvanızdan
Sizə daha doğma ola bilməz. Müvəqqətidir bunlar hamısı, inanın. Ana-ata sevgisini sizə kimsə verməyəcək. Ailənizin sevgisini sizə kimsə verməyəcək. Və mən istəyirəm, Suraxanı rayonu Əmircan qəsəbəsində anadan olan bir xanımımız var. Bəli, Qəmər Mahmud qızı Cəfərova. Onun itkin düşməsi ilə bağlı, ümumiyyətlə əlimizdə olan məlumatları bölüşüm, bəlkə kimsə tanıyar, yerini görər, bilər, bizə mütləq xəbər etsin. Deməli, ayın 17-si yanvarda saat 14 radələrində bacısı Qəmərin Köroğlu metro stansiyası yaxınlığında yerləşən dost xidməti adlanan yerə getmək üçün evdən çıxdığını deyir. 17 radələrində bir nömrə var, bu nömrədən zəng edir, mən indi nömrəni burada açıqlamayım. Zəng edir və deyir ki, mən iclasa girirəm, telefonumu söndürəcəm. Oradan çıxandan sonra özüm sizə əlaqə saxlayacağım. Amma bu sonuncu telefon söndürülmə olur. Və o zamandan sonra nə evə qayıtmır, nə də heç bir zaman zəng etmir. Evdən çıxan zaman əynində qara kurtka, tünd qırmızı yun kofta, cins yubka, qara rəngli papağı olub. 1.60 da boyu var, mavi gözü var, saçları qısadır, ağ rənglidir. Xüsusi əlaməti mövcud deyil. Bu xanımı tanıyan bilən varsa, yerini bilən varsa mütləq bizə xəbər eləsin. O biri qızlarımızı da zəhmət olmasa. Leyla Ceyhun qızı Nürəliyevadır və Zəkirə Nadir qızı Mirzəyeva, Aytaç Nəzərli Hacağa qızı. Təbii ki, onları da görən, yerini bilən varsa xəbər edin. Bir bilsəz analar, ataları nə vəziyyətdədir. Çox xahiş edirəm. Kimin nə məlumatı varsa bizimlə bölüşsün. Və mən Rəşadla bağlı dünən söz vermişdim Rəşada. Sponsorlarımıza təşəkkür edin, başlayaq söhbətə. Hər bir ananın körpəsinin güvəndə və rahatda olması ananın ən böyük istəyidir. Dəyərli xanımlar, analar, elə buna görə də sizə Padlers haqqında ətraflı məlumat vermək istəyirik. Padlers uşaq bezləri yüksək keyfiyyətə və bir çox da üstünlüklərə malikdir. Bezin 3 qat yumşaq, nəfəs alan pambıq səthi var, yüksək sovurucu xüsusiyyəti var, bütün nəmi özünə çəkir və sizin körpənizin cildini uzun müddət quru saxlayır. Padlers bezlərinin elastik dartılan yan bantları isə körpənizin dərisində heç bir iz qoymur, oynayarkən ona heç bir narahatlıq yaratmır. Təbii ki, narahatlığı yoxdursa, körpələr rahatça oynayacaqlar və demək istəyirəm ki, Padlers körpənizi sizin qədər düşünür. 050-509-77-00-a zəng edərək evə sifariş edə bilərsiniz. Baku Medical Plaza Sonsuzluq Mərkəzinə təşəkkür edirik. Cəlaləddin Örnəyə, onun bütün komandasına. Onlar sonsuzluqla mübarizə aparır və sonsuzluğa son deyirlər. Siz əgər bura yaxınlaşarsınızsa valideyn olmaq üçün, o zaman onlar sizi pulsuz qəbul edəcək və pulsuz müayinə edəcəklər. Unutmayın, olmadı, olmayacaq demək deyil. İnanın, təkrar yoxlayın, mütləq ki olacaq. Günel Ümidə təşəkkür edirik. Uşaq sinif və metabolik xəstəliklər uzmanımızdır. Epilepsiya, autizm spektr pozğunluğu, əqli gerilik, nit inkişafının geriliyi, fiziki inkişaf geriliyi, uşaqlarda baş ağrıları, baş dönmələri, yuxu pozğunluğu, əzələ zəifliyi və s. kimi nevroloji xəstəliklərin laborator və cihaz müayinələri vasitəsilə beynəlxalq diaqnostikasını və müalicəsini aparır. Sənan Xankişiyevə də təşəkkür edirik. Amerika ağız implantoloqlarının fəxri diplomatıdır. Onun klinikasında çənə cərrahiyyəsi, diş əyriliyinin, çənə qüsurlarının breket müalicəsi ilə bərpası, diş ətinin cərrahiyyəsi, dodaqların plastikası mövcuddur. Və endirim var. Koreya implantı 380 manat, Almanya implantı 750 manat, İsveç Nobel implantları isə 900 manatdır. Bəli, çox üzüntülü bir həyat hekayəsi birinci hissədə biz izlədik. İkinci hissədə də görəcəkləriniz həqiqətən də bizi dəhşətə gətirəcək və Elnur nəhayətində bizimlə birbaşa bağlantıda olacaq. Xəbərlərdən dərhal sonra. Rəşad, elə səninlə başlayacaq. Atası anasını qəddarlıqla öldürdü. Özü əmi himayəsində olmazın işkəncələrə məruz qaldı. 36 yaşda Rəşadın həyat hekayəsi hər kəsi dəhşətə gətirəcək. Birazdan. Xəbərlərimizi izlədik və mən də xəbər vermək istəyirəm ki, kartımızda artıq 3500 manat məbləğ var. Bəli.
Bir saat ərzində, hələ verilişimizin iki saati irəliyən dəqiqələrdədir. Və mən istəyirəm, ailəyə söz verin, bir daha müraciət etsinlər ki, insanlarımız yenə bu saatda da aktiv olsunlar. Daha sonra digər mövzulara keçəcəyik. Buyurun, kimi çıxırsınız Orxanın? Mən Orxanın bacısıyam. Bacısısınız. Əvvəla bütün xalqımı salamlayıram. Üzümü tuturam Azərbaycan xalqına. Orxana kömək eləyim. İki körpə uşağı atasız qoymayam. Orxan mən həm atam, həm qardaşımdır. Biz atamızı da çox zaman itirmişik. Allah kərimdir, darıxmıyor. Bir ailədir, bir də ki, oğlan insanlıqda zəhmətkeş oğlanlar. Mən bir müraciət eləmək istəyirəm yenə. Mən xalıya çox minnətdaram ki, Orxan xalası, yəni orada oturan o başı bağlı xanım, mən onunla bir neçə dəfə telefonda danışdım, çox narahat idi. Dedim, səbirli ol, Allah köməyinizdə olacaqdı. Öz də qeyd etdi, bizim Qərbi Azərbaycandandılar. Mən buradan bütün bizim Qərbi Azərbaycanlara müraciət edirəm ki, yəni, o Orxan kimi qardaşı, yəni bizim Azərbaycanın gələcəyi iki gözəl övladı böyüdəcək atanı həyata qaytarmaq üçün hər biriniz, nəyi deyirəm, hesab edin ki, bugün kontra pul vermədiniz, misal üçün, bir işdən bağlı pul xəştəmədiniz. Bax, o xəştəyəcəyiniz vəsaitləri bu kartı ödüyün ki, biz o qardaşımızı həyata qaytaraq. Mən də bir əlavə edəyim, icazənizdə olaraq. Mikrofonu BBC-nə verin, zəhmət. Biz bu dəqiq bilirik ki, yəni, Hacı Zeynalabdin Tağıyevin bir sözü var idi rəhmətliyin. Bir cəmiyyətə bir oxunmuş qız buraxırıqsa, deməli, bir oxunmuş ailə olacaq. Bəli. Onu bura misal gətirmək istəyirəm ki, bir Orxanın varlığı bir ailənin başında dayanmış bir kişi xaylağı deməkdir. İraq-iraq Allah eləməmiş, əgər Orxana nəsə olsa, artıq o ailə tam pik nöqtəsində olmaya bilərdi. Yəni, bilməm, fikrimi izah edə bildim ya yox. Yəni, ailə başsız qala bilməz. Yəni, ailənin bu dəqiqə başçısı bu vəziyyətdədirsə, əgər ona bir şey olsa, hesab edin ki, bütün ailə çökə bilər. Gəlin ona kömək eləyək. Azərbaycan, gəlin Orxana kömək eləyək. Həmrəylik həqiqətən də bizə yaraşır. Azərbaycan və Azərbaycanlılar, keçən dəfə dediyim kimi, tək çözümüzdə deyil, harada olsa ilk köməyə qaçan birisi olacaqsa, adım qədər əminəm axtarsan, Azərbaycanlı çıxacaq. Yəni, biz ürək yuxa insanlarıq, məlhəmi sevən insanlarıq. Bibini də eşidim və hər kəsi bir daha bu karta istənilən məbləği yatırmaya çalışırıq. Hamuzu salamlayıram, hamuzdan Orxana kömək istəyirəm. Qardaşımın balasıdır, bir dənədir. İmkanlı şəxslərdən xaiş eləyirəm, Orxana kömək eləsinlər. Bir dənə uşaqdır, iki balası var. Onun həyatı dala qaysın. Sağ salamat gəlsin, yenə gələr bura. İmkanlı şəxslərə kömək olsun. Mən bu qardaşımın balasına kömək eləsinlər. Mən yuxarıda bir nəfər görürəm, o da ağlayır. Qardaş, kimisiniz? Bir kəlmə heç olmasa. Bacısı yoldaş. Çox mehribandılar. Ailəni inan ki, sevindirəcək. Ona görə hamı kömək eləsin, hamı əlindən gələn etsin ki, biz Orxana həyata qayıtsın. Və biz indi başqa mövzulara keçid alacaq. Amma Orxan, mən bilirəm, sənə danışmaq hamıdan çətindir. Bayaq da sözünü... Təkcə sən deyil, kimə mikrofon uzadıramsa sizin ailədə, kimsə sözünü tamamlaya bilmir. Və təbii ki, bu da anlaşılandır. Amma sənin özünü mən bir də eşitmək istəyirəm. Çünki bayaq danışmadın. Bir izləyicilər eşitsin, bir onlara müraciət edək ki... Bilirəm, ona qurban sənə.
Sabirabad'da yaşayır. Sabirabad'da o kadar güzel qriyetli oğullar var. Ben onlara müraciət edirəm. Adlarını çekmek istemiyorum. Özleri bilir kimlerdir. Xahiş edirəm, kömək edin. Çok xahiş edirəm. Yani Orxan ihtiyaç var bu köməyə. Olmuşam həmin kənddə. Bir iki üç il bundan əvvəl o kadar insanları o kadar mehribandı o kəndi. Nəriman kəndi. Çok mehribandı. İndi mən orada məktəbdə olmuşam. Bir tədbirimiz var idi onunla bağlı. Ama o kadar mehriban kentdi insanları. Biz o zaman onları salamlayıram. Nəriman kent daxil olmaqla bütün insanlarımızdan, bütün Sabirabaddan, bütün Azərbaycandan, Rusiyadan, Türkiye'den, sen ümumiyyətlə sərhəd kənarından, dünyanın o başından bizi izleyen herkese bu karta gücü çatan məbləği yatırmağa xahiş edirik. Verilişimiz boyunca da kart mütləq efirə yayımlanacaq belə bir pəncərə formasında. Və kimin nəyə gücü çatırsa çox xahiş edirəm. Yatırdın ki, mən verilişin sonuna qədər yaxşı bir vəsaiti buradan səsləndirib o ailəyə biraz ümid verə bilək. İnşallah, inşallah. Ümid edirəm ki, elə də olacaq. Yenə deyirəm bu gözəl cümə günü xətrinə. Və əslində bugünə kimi nədir o, Jali? Nə? Nədir o? Məbləğdir mi? Yardım et. Sən özün mü? Ay, gətir qızım, gətir, gətir. Gətir bala, gətir. Əslində biz özümüz burada ona kömək edirik, amma o kömək etmək qərarına gəlib. Mən hanım gəlim, mənə boşamaq üçün edirik. Onun boşamaq. Bu onu rahim edirik. Bu onu rahim edirik. Bu kızı çok isteme sebebim budur. Deyir ki, Allah'a da şükür edirəm ki, ilk dəfədir ki, kimin hakkında yanılmıram ben. Yaxşı deyirəm, yaxşı çıxır, adətən yanılıram ben. Ama deyir ki, Ramil müəllim 50 manat mənə boşanma prosesində pul vermişdi. Ama ben boşanmadım. Benim ailem bugün bütövdür. Ben istəyirəm o ailədə bütöv olsun. Ve Ramil müəllim adından bu məbləği ora yatırtmak istəyirəm. Təşəkkür edirəm. Mən onu boşanmayla bak dövlət rüsumu üçün mən kömək eləmişdim. Jalə, çox sağ olun. Onu ki, bu... Jalə, sağ ol. Və digər 50 manat yenə var. Onu da studiyamızda oturan. İstəməyib göstərim. Başı hicablı, gözəl bir xanımdır. O göndərdi. Xanım, təşəkkür edirəm. Yəqin ki, pay sahibi alır bunu. Allah başınızdan töksün. Nə deyim ki? 100 manatımız da burada var. Lap yaxşı. Və İlk dəfədir, ilk dəfədir. Baxın, uzun illər xəbər aparmışam. 18 il. Mənim üçün heç bir... Çox sağ olun. Ən yaxşı da mətanət anlayacaq məni. Mənim üçün heç bir xəbərdən, heç bir xəbərə keçid etmək çətin olmayıb. Mütləq ki, bir məqamı tutub, söz bazanda varsa, üzə-üzə keçəcəksən. İnanın, elə dəhşətlərdən, elə xəbərlərə, light xəbərlərə keçmişik ki, tamaşaçım onu hiss etməyib üzə-üzə. Amma bəlkə ilk dəfədir ki, mən çətinlik çəkirəm. Mən düşünürəm ki, necə bu cür həyat mübarizəsi aparasan, bu cür bütün ailə ağlasın, mənə təsir edən nədir? Bir cümləni sona gətirə bilmir heç kəs. İndi çönmək istəyirəm, deyirəm, hansına müraciət edim, hansına? Hamısında əzizlər bir-birini didir parçalayır. Rəşaddan başlamaq istəyirəm. Nə deyim Rəşada? Dəyişəcəm əslində. Yox, yenə dəyişəcəm. Sadəcə ürəyim parçalanır mənim. Rəşadın əmisinə deyilənlər doğrudursa, bacının yoldaşı, bacının həyat yoldaşının qardaşı üçün burada göz yaşı tökür mikrofona, əli əsəb tuta bilmir. Doğma əmi bu boyda oğlu zəncirləyir, döyür. Necə keçi dedim mən? Ha, həqiqətən bu bir dəhşətdir. Mən istəyirəm Rəşad haqqında məlumat verim, sonra özü danışsın. Rəşadın 36 yaşı var. Və Rəşadın atası anasını qəddarlıqla gözünün önündə öldürüb. Elnur müəllim artıq biləcək ki, onun... Psixi körlanıb da belə. Rəşad, sənin niyə gəldiyinə hələ toxunmayacaq, çünki əvvəldən başlayacaq həyat hekayəndən. Ata
narkotik alüdəçisi olur. Və o qədər qəddarlıqla ananı qətlə yetirir ki, ona ölüm hökmü kəsilir. Rəşadla bacı nə edirlər? Avtomatik yetim qalırlar. Rəşad, bu zaman nə baş verir? Bacı və sən anasız və atasızsan. Niyə bacını nənən götürür, amma səni götürmür himayə? Niyə? Ona görə ki, mənə ad olur ki, sənin dədən mənim qızımın başını kəsib öldürüb. Sən də bəlkə, sən də oğlu kimi ola bilərsən. Nənə deyir ki, sən qatil oğlusan, amma anlamadığım bir şey var. O zaman qız da qatil qızıdır. Bu ayrı seçkilik niyə? Qızı götürür, qapını açır və bunu çölə itəliyir. Nə edəcək? Ata tərəfə üz tutacaq. Amma qapı yanmışdır. Əmi qapısı döyülür. Əmi onu himayəsinə götürür və baş verənlər də bundan sonra baş verir. Neçə yaşı O zaman neçə yaşın vardı? Ərvəllərin danışım. 1991-ci ildə. Burada heç kim gözünüz. Martın 19-u, 18-i. Bir gün bayraq ağır. Üzür istəyirəm. Kəsənbə olan vaxtı atam narkoman idi. Nəşədən çəkib. Hər gün mamam döyürdü. Birində şəhər böhtan yıxdılar ki, sənin maman gəzir. Nəşəli vaxtı mamamdan su istəyəndə mamam apardı qavanı qoyanda kuruşkanı götürüb başını tutdu. Sonra mamam bizi götürüb dal otağa keçdi, qapını bağladı. Ondan sonra qapını qırıldı, mamamı çıxartdı qabaq evə. Dal evdə də qan izləri var. Allah qorusa sizə çəkiliş qurbanı istəyirəm. O dəhşətli o evdə faciələ yaşayıram. Sonun... Sən elə o zamandan o ildə mi yaşayırsan? Bəli. Rəşad, hansı rayondansın? Gəncədən. Gəncə? Bəli. Gəncədən gəlib. Və... Sizin neçə yaşınız var idi onda? 5 yaşım var. Üzr istəyirəm ifadəmə görə də. Mən anamın saçı nə qədər uzun öyüdürsə, anamın saçını oynadım. Bir də üzr istəyirəm. Anamın dökünə əmin. Anamın dökünə. Rəşad, əmin niyə döyürdü səni? Əmi döymürdü. Əmi zinciri boğazına bağlayırdı. Səbəb nədir də? Səbəb bu idi ki, hər səfərində söyürdü anamın yolda. İstəmirdi. Bir qarış torpağa görə istəməyib bizi. Neçə yaşına qədər o zincirdən sizi bağlayırdı? Harası 3 ay, 4 ay zincirə saxlayırdı. Çörək də vermirdi. Neçənci ildə baş verir bu? Harlasa mamamın 40-ı zarı çıxılan vaxtdır. Allah Allah. Yəni 5-6 yaşında uşağı əmi zincirləyir. Zincirləyir və yenə deyirəm, iddiaya inansaq aç susuz saxlayır uzun müddət. Ta ki heydən düşənə qədər. Bəs görmürdünmü bunu? Bəs bu iş qonşular insanlar... deyirdi ki, səydi, dəlidir, qaçıb gedir orada. Görürsünüz, yenə bu cəmiyyətin böyük problemidir. Yəni, qonşunun pis gününə susmamalıdır. Müvafiq qurumlar var, məlumat vermir. Yəni, zincirdən... Polislər... Qonşudan əvvəl orada...
Rami müəllim. Onun məqrəbə var. O evə gəlib bir insanı zincirlə bağlamaq. İndi nisbətən yenə dəyişiklik var. Siz təsəvvür edin, söhbət 30 il qabaqdan gedir. O zaman nə bu qədər media inkişaf etməmişdi, nə sosial şəbəkə yox idi. Bəzən sosial şəbəkəni bilmirik, amma Gəncə rayonunda polis idarəsi var, digər qurumlar var. Qonşu məlumat verməli idi ondan. Amma mən çox üzr istəyirəm. Adı nə oldu qardaşım? Rəşad. Rəşad. Beynim tormuzlandı. Mənim bilirsiniz nə xoşuma gəldi. Deyirsiniz ki, 30 il əvvəl sosial media belə heç nə inkişaf etməmişdi. 30 ildə keçib, amma bizim insanların təfəkkürü. Bir qadın nəsə bir şey eləyir, gəzir. Niyə qadınlara bu damğanı vururlar? Gəzir. Kişilər min dənə hoqqa çıxardır, heç deyən yoxdur. Bir qadın nəyisə bir şey düzələ, gəzir. Bu damğa elə 30 il əvvəl də olub, 40 il əvvəl də olub. Biz, nə bilim, beynimiz, təfəkkürümüz inkişaf edir, əsrdən əsrə keçirik. Amma yox, flankəs gəzir. Mən çox razıyam, Mətanət. Çünki axırıncı da biz xatırlayırıq. Çünki Aytac məsələsi, Aytac, Allah rəhmət etsin, dünyasını dəyişən kimi qadın gəzirmiş, vurub öldürüblər, doğruyublar. Amma sonra məlum olur ki, həyat yoldaşının məşuqəsinin, nə bilim, dostu, nə bilim nə. Bir araşdırın, böhtan yatmamışdan, bu qadınlara qara yaxmamışdan qabaq. Ümumiyyətlə, kimisə ehtiyam eləmək, özü qanunsuzlamaq. Ümumiyyətlə, bu çox həssas bir mövzudur və çox təəssüflər olsun ki, bugün cəmiyyətdə bu cür hadisələrə bu cür don geyindirmək də istəyənlər var. Çünki bizim adət-ənənəmizdə bu məsələlər həmişə çox həssas yanaşılır. Ancaq hər kəs özü və Allah qarşısında hesabat verir. Bayaqdan Rəşad danışır. Rəşadın 5 yaşı olub bu hadisə baş verəndə. Və 5 yaşda bir uşaq anasının ölümünü görür. 5 yaşda bir uşaq özdə dəhşətli bir formada anasının ölümünü görür. Və bu uşaq, əmi nə gözləyirdi ki, bu uşaq o dönəmlərdə hadisələrə normal mı reaksiya verəcək? 5 yaşlı uşaqdır, o nə yata biləcək, nə yiyə biləcək, nə gəzə biləcək, o nə eləməli idi? O qaçmalı idi, o qışqırmalı idi, o artıq əskik hərəkət eləməli idi. Yəni, biz hələ 15, 20, 30 yaşda insan bu faciəni görəndə özünü toparlaya bilmirsə, 5 yaşlı uşaqdan nə gözləmək olar? Hələ indiyin özündə danışanda da fikir verin, bayaqdan ağlayır, o hadisəni təkrar yaşayır. İnanın, o travmanı o hələ də yenməyib. Və ona görə də Rəşad göz kontaktı qurmur. Rəşad fikrini axırına qədər ifadə edə bilmir. Həlbəttə, mən inanmıram, bugün o iş qabiliyyətini saxlamış olsun. Yenə də o baxım tələb edər. O evi niyə tərk edə bilmir? Gedməyə yeri yoxdur. Və hər gündə o evdə o hadisə təkrar onun gözünün qabağına gəlir. Yəni, siz təsəvvür edin, bu insan yaşamır, yalnız mövcuddur. Çox ağır bir şeydir, ona görə Ramşan film var, iki qardaş. O qardaşın birinin vəziyyətindədir, bax o. Ya, belə hallarda mütləq şəkildə, baxın, üzr istəyirəm, yəni ailələrdə problem olarkən bu problemin həll yolu var. Əgər iki tərəf münasibətində problem varsa, sivil qaydada boşana bilərlər. Ancaq tərəflərin bir-birinə qarşı cəhbə alması və bu münasibəti daha da dərinləşdirilməsi, sonda gəlib belə ağır faciə ilə bitməsi heç bir halda təqdir olunan bir şey deyil. Deyir, dərd varsa, dərman da var. Sadəcə hadisələrə yanaşma tərzindən çox şey asılıdır. Və bugün istər Rəşad, bacın indi hardadır? Mənim bacım ailə həyatı qurub. 15 yaşında nəvəsi də var. 15 yaşında ərə veriblər? Bəli. Erkən nikah. Nəvəsi də var. Sən indi harada yaşayırsan? Yəni mən harada əmi himamdəsində. Gəl əmi himamdəsindən çıxmışam. Qonşular pul yığır. Hər bayramda Nizami rayonun polis idarəsi var. Onlar da. Rəşad, gəl hissə hissə gələk. Demək ki, bütün bu acılıq hamısı öz yerində və mən tez-tez iddia sözünü işlədirəm, çünki mən Rəşadın dediklərini deyirəm. Əmi baxırsa, qarşı tərəf hadisəni başqa cür izah edə bilərsə, mütləq zəng etsinlər bizə. Və zəncirləmə, ac saxlama ayrı, sonra başlayır zəncirləmə və işgəncələr. Dəhşətdir, Allah uzaq. O qədər işgəncə verilir ki, o qədər işgəncə verilir ki, nə edir? Necə, Elnurə? Tamam, tamam. Mən sponsorlara bir təşəkkür edim. Və
Və biz deyirlər ki, bir zəng olmalıdır. Əgər olarsa, dərhal bağlayın. Çox xahiş edirəm. Gəncədən ümumiyyətlə qonumdur, qonşudur. Gəncəlilər bilirəm, bizi çox izləyirlər. Buradan bütün Gəncəyə salam olsun. Kimsə bizi izləyirsə, dərhal da xəbər etsin. Elə Gəncə demişkən, Nazlı xanım Qasımova Gəncədədir, gastroenterolog, hepatologumuz. Bugün Gəncədədir, elə sabah da Gəncədə olacaq. Bilirsiniz ki, tələbat çox olduğu üçün biz uzatdıq aksiyamızı və sabah da oradadır. Ona görə də siz tələsin və bu fürsəti əldən verməyin. 055-297-33-31-ə yığın, onun qəbuluna tələsin. Qaraciyərinizdə, ötkisənizdə, mədaltı vəzdə, hepatit virusları ilə bağlı istənilən bir probleminiz varsa, nə qədər ki oradadır, bu fürsətdən yararlanın deyirəm. Eynəklərlə vidalaşmaq üçün bu Novruz tam fürsətdir deyirik və ən son lazer texnologiyası olan femtolazik ilə iki gözü Günay xanım deyir ki, cəmi 1200 manata əməliyyat edəcəyik və bununla da həkim söz verir ki, siz eynəklərlə ömürlük vidalaşacaqsınız. Kampaniyamız martın 25-inə dək davam edəcək. Qəbula yazılmağa tələsin deyirik. Əlaqə nömrəmiz 058-255-00-dır, amma bunun paralelində gözlə bağlı istənilən probleminiz varsa Günay Əliyeva tərəfindən müayinə, müalicə və təbii ki, həm də cərrahi əməliyyatlar həyata keçirilir. Narınc Psixologiya Mərkəzinə təşəkkür edirik. Bilirsiniz ki, Azərbaycanda növbəti yeniliyə imza atıb Narınc xanım və ilk dəfə olaraq məhz Narınc Psixologiya Mərkəzində autizm şiddətinin ölçülməsi testi həyata keçirilir. Bu, deməli, bir proqramdır və Narınc Rüstəmova bu proqramı Türkiyədən gətirib və bu proqramın əsas faydası nədədir? Bilirsiniz ki, autizmin olub-olmamasını dəqiqləşdirmək çox zaman yanlış diaqnozlar qoyulur və mümkün olmur. Amma siz bu testdən uşağınızı keçirməklə dəqiq biləcəksiniz ki, evladınızda autizm var ya yox. Məsəl üçün, əgər varsa, o zaman sonraki mərhələdə nə inirsiniz? Məhz Narınc Psixologiya Mərkəzinin peşəkar mütəxəssisləri tərəfindən xüsusi proqram və aparatlar var ki, bunlarla uşaqları özdə qısa müddət ərzində deyirlər. Bu problemləri aradan qaldıra biləcəksiniz. Əlaqə nömrələrini görürsünüz, yığıb ətraflı məlumat ala bilərsiniz. Və sabah yol çıxan birisi var. Üzü Lənkərana tərəf, buradan bütün cənub bölgəsinə salam olsun. Azər Hümmətov Lənkərana gedəcək. Endokrin cərrahiyyə üzrə bizim ixtisaslaşmış tibb üzrə fəlsəfə doktorumuz, çox dəyərli həkimimiz Azər Hümmətov məhz 12 martda Lənkəran şəhərində endokrinoloji aksiya keçirəcək. Bilirəm ki, yenə də yerlər artıq dolub, dolub deyilmi? 100%. Çünki onun bütün aksiyaları öncədən bitmiş olur. İnsanlar onun qəbuluna çox tələsirlər. O bizim həqiqətən də etibar etdiyimiz peşəkar həkimlərimizdən biridir və bu dəfə bizə o tam fərqli bir mövzudan danışacaq. Lazerdən mi danışacaq? Yoxsa uğurumuzdan mı danışacağıq? Hansından başlayaq? Necə deyirsiniz, elə deyək. Necə əməliyyatdan başlayaq? Əməliyyatdan başlayaq. Bilirsiniz ki, bura bizim bir xəstəmiz gəlmişdi və onun zəhərli zobu var idi. Dedi ki, mənim zəhərli zobum var. Dedim ki, heç narahat olmaz, sabah bu işin mütəxəssisi gələcək. Azər həkimə göstərən kimi dedi, əməliyyatlıqdır ilk baxışdan və onu əməliyyat etdi. Bizim həm görüntülər olacaq, həm də Azər müəllim bu barədə danışacaq. Azər müəllim, buyurun, necədir xəstəmizin vəziyyəti? Xəstəmizin vəziyyəti yaxşıdır, bugün yola saldıq. Yəni, verilişdə geçməyən səbəbdə bir o idi ki, yəni xəstəni yola salıb gəldik. Yəni, xəstə öncə əməliyyat müayinələrindən keçdi, əməliyyat öncə bütün müayinələrdən keçdikdən sonra əməliyyat qərarı verildi və xəstəni əməliyyata götürdük. Əməliyyatımız, yəni xüsusi sinir cihazımız var, bizim səsi qoruyan, qaydan qırtlaq siniri qoruyan bir cihaz var. Həmən cihaz vasitəsində əməliyyatı icra etdik və toksiki zob olduğuna uzun müddətdir bu zəhərli zoba görə müalicə alırdı. Amma aparılan müalicələrə baxmayaraq effekt vermirdi. Artıq həmən xəstəmizdir, yəni bugün trubkasını çıxartdıq və evə yola salırıq. Və əməliyyat da uğurla başa çatdı. İndi burada da xəstə öz minnətdarlığını bildirir. Əgər mümkünsə səsi versinlər, əgər səs varsa. Bu hissənin gəlin səsi açın, bir eşidək. Hamamlar və düyünlü qurq şikayəti ilə müdürlərdir etmişdir və xəstənin müayinə zamanı müəyyən olunur ki, qafamarı vəzin sağ qayında böyük ölçü bir düyün vardır. Əməliyyatımız uğurla başa çatdı. Tam vəzin çıxarılması ilə əməliyyat yekunlaşdı. Əməliyyat zamanı səs cihazından istifadə etdik, siniri qorumaq üçün.
Və bugün də xəstəmizi evə yola salırıq. Valla elə aflinə söylədiniz, nə tələdiyi bilmədim. Valla çox həssas, çox rahat, çıldan keçdi Allah'ım. Bəs qorxan xəstələrə nə deyirsən, əməliyyatdan qorxan? Qorxan xəstələrə deyirəm ki, gəl reala. Qorxan xəstələrə nə deyəcəyik? Deyəcəyik ki... Valla, mən açıq danışıram. Elədir, düz. Allah qorusun sizi, doktorlar. Allah sizə dəyməsin. Allah. Bir şey yaratdı. Slab xəstələməyim gəldi. Mən qorxan xəstələrə nə deyəcəm? Sizin həkiminiz Azər Hümmətovdursa, heç qorxmayın. Heç qorxmayın. Özünüz də gördünüz. Ona görə də rahatlıqla yaxınlaşa bilərsiniz ona. Xanımlar müraciət eləyəndə ki, kömək ehtiyacım var, pulum yoxdur, mən əməliyyat edir. Haradasa adama adi gəlir. Amma o kişini mən keçən verişdə burada gördüm. Mən özümə gələ bilmirdim neçə günü idi. Kişilərin aciz qalmağına, ağlamağına ümumiyyətlə dözə bilmirəm. Doktor, çox sağ olun. Bizi də çox sevindirdiniz. Allah xanımlı kişi, heç kəsi möhtac etməsin. Düz deyirsiniz, buradaydınız. Bəli, o kişi çox belə qəribə bir formada yardım istəmişdi. Amma bugün şükür, əməliyyat olunmuş, getdi. Tek zobdu öyrə, yəni bütün insanın orqanlarını əməliyyat edir bu kişi. Özümü də etibar eləyəcəm ona, qırıcamı. Bəli, siz dediniz, tamam, mən onu sonra deyəcəkdim, amma Çingiz müəllim artıq dedi. Azər Hümmətov Çingiz Əhmədovu da əməliyyat edəcək. Ümid varam ki, o da belə deyə gülə çıxacaq və bizim bir kompüs... Bəli, baxıldıq elədim ona görə. Və indi təbii ki, bütün bunlar xoşdur, üzümüzün təbəssümünə səbəb olur. Amma nə edək, reallığa dönən kimi hər kəsin... Təbəssümü düşür və onun yerini qəribə bir hüzün alır. Niyə? Çünki, dediyim kimi, işgəncələr başlayanda 11 yaşlı Rəşad artıq dözmür və qaçmağa qərar alır. Təbii ki, hansı uşaq olsa bu üsula əl atacaqdır. Qaçır, amma nə edəcək? Yatmağa yer yoxdur. Hara gedəcək? Əslində, nəinki uşaqların bu yaşda, baxmayaraq ki, haqq dünyasıdır, əzizlərimiz orada yatır. Gecə mən qorxuram qəbristanlıqdan, amma uzun illər qəbristanlıqda yatmağa başlayacaq. Gündüz də qorxuram mən valla gedəndə. Qorxuram deyəndə, yəni, onun çox ağır aurası olur qəbristanlığın ona görə. 7 yaşlı Bahar anası ilə deyil. Aparıcı Mətanət Əliverdiyeva ilə danışmaq istədi. Bağlanaram verilişə, Mətanət xala gəlib mənə alo desə. Ha, mütləq. O, anası ilə bağlı nələr açıqlayacaq? Magiyanın həyat yoldaşı Elnur studiyaya gələcəkmi? Birazdan. Məbləği açıqlayım, daha sonra... Orxana söz verim və qayıdaq Rəşad məsələsinə. Bu məqamda demək istəyirəm ki, biz əminin zəngini gözləyirik. Qaynar xəttimiz 050-261-36-66-dır. Zəng edə bilər bizə, fikirlərini deyə bilər. Amma bircə dənə söz deyim sizə. Reklam fasiləsində Rəşad mənə bir söz dedi. Həqiqətən də mənim artıq nitqim quruyur və əgər bu doğrudursa, mən insanlığa nifrət edərəm. İnsanlığa və o insana. Yəni, bəzən deyirlər, nə etsəm, hirsim soymaz. Yəni, bu adamı ona edərəm, hirsim soymaz. Əgər dediyi doğrudursa. Rəşadı saxlamaq çətin idi, ona baxmaq çətin idi. Rəşad o faciəni yaşamışdı. Rəşad o travmanı yaşamışdı. Rəşad evdən də qaça bilərdi, oğurluq da edə bilərdi, çöldə də qala bilərdi. Adam qəbristanlığı da yaşayıb. Yəni, bir insanın yaşamış olduğu və keçdiyi həyat yoluna baxanda, o, bugündən deyə bilər ki, Rəşad oradadır da, fikirlərini ifadə edə bilirmi? Axı, Rəşad da normal insanıdır da. Elnur müəllim, mən reklam fasiləsində sizə deyəcəm baş verənləri. Siz həqiqətən də dəhşətə gələcəksiniz. Bayaq biraz söhbət elədik Rəşadla. Bölüşdüm ki, ancaq... Yə, adam özündə deyil, Mətanət xanım. Yəni, bugün Rəşad bir müddətdən sonra artıq onun o psixoloji narahatçılıqları dərinləşəcək. Bəli, yaş ötdükcə. Yəni, biz bu öz axarı ilə getsə, o birazdan artıq xəstəxanaya götürüləcək. Sonra da bir də reklam fasiləsi açdı, qolundakı
o izler. Vəli xan, biz burada yadınıza gəlirsə imam üçün də, imam üçün ağlayırdıq ki, dua eləyirdik onun əmisinə qarşı olan belə nifrət də o əmiyə şükür ay nana. Çingiz müəllim, hə. Amma o insan bura gələndən sonra biz onun hətta geyim tərzini görəndən sonra birazca fikirlərimiz dəyişdi. Amma biz onu dəhşət bilirdik. Sən demə ondan da dəhşətlisi var. Siz nə danışırsınız? Beləsi hər gün təəccüblənirik. Hər gün təəccüblənirik. İmam da atasını itirmişdi də. Yəni baxımsız ümumiyyətlə, yəni bugünkü cəmiyyətdə uşaq da yeniyetmə olsun, ailə olsun, hər hansı bir narahatçılıq varsa bunun həll yolu var. Yetər ki insanda yəni, bir istək olsun. Etdilər. 36 yaşı var. İndi ailə də qura bilərdi artıq. Onun ən gözəl normal yolu olsaydı. Bizim dövlətin uşaq evləri var. Hətta çətin tərbiyə olunan uşaqdırsa belə bizim dövlətin amma o sahibi. Amma yox, baxın. Dövlət evində olub. Yəni, buna gəlib çatacağım. Dövlətə sığınır sonda onsuz da digər uşaqlar kimi. Dövlət sahib çıxır. Dövlət sahib çıxır. İnternatda bəli, gedir, oxuyur. Hətta, valla, sonra bəzi o ağzı göçəklər bir-iki şey yazırlar bizim verilişin altında. Deyirəm də, belə baş dəyirəm, belə alqış da istəyirəm. Bu dövləti mən niyə sevməyim ki? Çıxandan sonra ev də veriblər ona. Amma atasının halalca evini bibilərlə əmi dədə malı kimi bölüblər. Adamın iki evladı var. Bu evin sahibləri var. Yenə qeyri ixtiyarsızdır. Əlbəttə. Onları cinayət gözləyir ən azından. Baba, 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 baba. Ata atasının yoxsa ana atanın? Ata atanın adınadırsa babanın da demək hüquqi varisi, sizin atanız da, ata da hal-hazırda yaşamırdı, ömürlük cəza verilib ona. Yoxsa ölüm hökmü. Məncə əmisi qoşulacaq. Yəni özü artıq əmisi qoşulacaq, lap yaxşı olar. Elvin müəllim, lap yaxşı. Mən məbləği açıqlayım. Biz Orxanı bir də eşidək. Çünki bugün artıq işgəncələrə məruz qalmış birisi varsa da yanımızda, həm də mübarizə aparan birisi var ki, ona yardım edə bilərik. Deməli, bizim məbləğimiz bu dəqiqə 4737 manatdır. Və yəqin ki, verilişimizin sonuna kimi bu məbləğ yenə artacaq. Orxan, buyur. Nəhayət ki, dedik, toparlan bir kəlmə danış görək, ay Orxan. Kömək istəyirəm Azərbaycan gözəl xalqımdan. Yəni, mən də istəyirəm öz ailəmə işləyim, baxım. Uşağımı məktəbə qoyum, əsgərliyə yola salım. Hamı üçün mən də bunu eləmək istəyirəm. İmkanlı şəxslərdən, gözəl xalqımdan mənə dəstək, kömək olmaqdan xahiş edirəm. Çox gözəl arzu deyilmi? Oğul evladın əsgər yola salmaq istəyir. Artıq bütöv Azərbaycanı qorumaq üçün əsgər göndərmək istəyir oğlunu. Bu arzuya amin deyək və bu karta istənilən məbləği yatızdıraq ki, biz bu arzunun həm də real olmasına səbəbkarlardan biri olaq və bayaqdan heç danışa bilmirdi. Sanki məbləğ artdıqca ümid gəlir bu insanlara. Biraz şans, şansımız varmış demə. Əgər Allaha qurban olum, Allahın izni varsa, biz bu məbləği toplayacaq. İnanıram ki, gözəl Allahın bu işdə bizə yardımcı olacaq. Amma siz də pay sahibi ola bilərsiniz, vasitəçi ola bilərsiniz. Çox xahiş edirəm, bu karta gücünüz çatan məbləği qoyun. Çox xahiş edirəm. Və keçi də alıram yenə Rəşada. Rəşad. Fikir söyləmək istəyirəm, Lalə xan. Bax, bu neçənci dəfədir artıq burada yardımlaşma olur da. Baxırıq, mən fikirləşirəm ki, özgələr necə adama can yandırır, heç qan qohumluğu olmayan insanlar. Amma qan qohumları bir-birinə əziyyət verməkdən, işgəncə verməkdən sanki zövq alırlar. Çox maraqlı bir məqamdır. Hardandır bu nifrət, hardandır bunlarda bu düşüncə? Bax, kart qoyulur, dəfələrlə şahid olmuşuq. Amma bu onun qanı deyil, canıdır. Bibisi də, əmsi də, amma buna qarşı bu qədər nifrət. Sözün bitdiyi yerdir. Bəli. Buyur, Rəşad, buyur. Anam öləndən sonra məni zincirlə elə bir üz istəyirəm. Bıraq insanların canını. Zincirə vurub ik kimi bağlıydı.
Ağacı da götürüldü. Başıma başıma. Allah. Allah nerede sen? Sana kurban olmay Allah. Allah. Başıma başıma. Ne yedirdin? Ay Reşat, ne yedirdin? Yemeği ye deyirdi, yemirdin mi? Bunu yığıştır deyirdi, yığıştırdımırdın mı? Kışkırırdın mı? Niye Reşat? Sabah boyu ki gözmürdüm. İstirdim ki nifrət, nifrət örgəlirdilər. Hərdən örgəlirdi ki, söy atanı, ananı söy. Söyməsən. Anaya görə qardaşı ömürlük həbsdədir. Anaya nifrət var və uşağı anaya söy deyilir. Həm də ki, gözəmirdim, qalamırdım. Uşaqlarını əzizirdi, nə alırdı uşaqlarına verildi. Neyse ben bir bibim var, malayet bibim, Nadel'de olur. O bibim, neyse ben gelip deyirdi ki bizim üstümüze hatta dalaşırdı ki o uşağı elini citmeyin. Nihayet bir insaflısı varmış. Bibi polise məlumat vermirdi, o haqda onu bilə-bilə. Bibim elirdi, deyirdi ki sənatı mənim vacım yok. O məlahət bibin yaşayır mı? Bəli. Məlahət xanım, mən yenə deyirəm, mən bilirəm bütün gəncə bizi izləyir. Mən sizdən çox xahiş edirəm. Biz bir iddia eşidirik. Təsdiqiniz varsa, yığın bizə deyin. Niyə bu əmi bu cür davranırdı, sizin o biri qardaşınız? Amma mən geri gəlmişkən ömürlük deyirəm də, ömürlük deyəndə Rəşadın atası elə ağır bir cinayət işləyir ki, qadını o qədər... Xüsusamansızlıq. Bəli, güllələnmə. Güllələnmə, güllənənir. Çünki söhbət 36 il bundan qabaqdan gedir. Çünki o zaman vardı bu, qüvvədə idi. Və güllələnmə ilə cəza kəsilir və güllələnir. Hətta elə olurdu ki, çörək yiyirdilər, o çörəyin ağlı o malat bibim bizi götürdü. Bizi götürəndə bacı qardaş kimizi götürdü, apardı yanına. Lap elə oldu ki, tab zincirlə qaçırdım, dolanmırdım. Qaçıb çöllərə qaçırdım. Ağrı bezdim, heç kim görüm insanlar. Qaçıb gedib mama istəyirdim. Mama istəyəndə ancaq qəfzanıda yatanda sakitlik tapırdım. Qəfzanıda sakitlik tapırdım. Daşı qucaqlayırdım, elə bir canlı anam yaşayır. Neysə ben yağış yağanda oraların mollaları və insanları hər gələndə qara bayramda zatda meyvə qoyurdular. O meyvəni yiyib yağış yağa daşın üstündə yatıb dururdu. Axırı gözəmərdim. Dəqiqə başı polisə gedəndə polisə deyirdi ki, dəlidir, qaçır öydən. Mən çox üzr istəyirəm, Lalə xanım. Bütün bunlar 90 neçənci ildə baş verdi, siz körpə idiniz. Hər bir şey qaldı 30 neçə il öncəyə. Mənə maraqlıdır, indi məqsəd nədir? Nə? Nədir məqsəd? İstək. İstək nədir? İstək. İstək fərqli istəkdir, biz sadəcə... İstəyə gətirən yoldan danışmalıyıq ki, sonda istəyi anlayaq. Ona görə biz sona sağlıq. Biz ona görə ev dövlət ev verib, dərd ev dərdi deyil. Aha, nədir? Özünüz anlayacaqsınız. Biz sadəcə... Əmi cəzalanmalıdır, ən azından. Biz, bəli, bir neçə məqam var. Biz sadəcə danışılanları göz önünə gətirib, artıq onun istəyini anlayacaq, o niyə bizdən bunu istəyir. Rəşadın burada bugün dedikləri bizim cəmiyyətin, toplumun böyük problemlərini üzə çıxardır. Nə problemlərdir? Birincisi, zülümkarın zülmünə, göz yummaq o zülümkarın əməlinə bərabər Allah qatında cavab daşıyacaq. Yəni, siz qonşu görürsünüzsə, bibi görüb, molla görüb, gedib qəbristanlıqda yatır bu insan, az yaşlı bir uşaq,
qəbirstan. O molla bunun dərdiylə, o bibi, qonşu bir maraqlanmazlar ki, bu insan işgəncələrə məruz qalır. Bu insan zincir boynuna vurulub bağlanırsa, bizim cinayət məcəllənin 145-ci maddəsi ilə qanun olaraq insanın azadlıqdan məhrum etmə əməlidir. Yəni ağır bir cinayətdir. Bununla bağlı təəssüf olsun cəmiyyət susub buna. Bu gün də belə Rəşad kimi övladlar bu gün o işgəncə məruz qalır. Günlərdən var. Mən burdan bizə baxanlara deyirəm ki, susmayın buna. Bir reaksiya bildirin. 102-yə zəng edin. Şahitlər bizim xüsusi orqanlara zəng edin. Studiyaya bir şahidlik eləsinlər. Bilirsiniz qəribəsi nədir? Qeyd edir ki, əmim ailəsi ilə çörək yeyəndə məni zincirə bağlayıb, o həyat yoldaşının gözü qarşı, uşaqların gözü qarşısında edirdi bunu sizə. Helal yeyəndə də arvadı xərvət də olsa deyirdi, nağarım, mən nətər eləyim. Yəni, heç olmasa reaksiya vermirdim, əlindən almırdı mı, demirdi mi bu olmaz? Arvadı deyir ki, eləmə. Yoldaşmışsa da. Yalandırsa bunu da desin ki, yoldaşı ondan da pisdirdi. Amma deyir ki, yoldaşı da deyil eləmə. Niyə bu işkəncəni veriblər ki, aparsın uşaq evinə qoysun? Əgər onda kim incidəcək? Rəşadla bağlı deyil. Ümumiyyətlə, var davranış pozuntusu uşaqlar var da. İndi lap atalı, analı uşaqlar da var ki, davranış pozuntusu var. Evdən qaçır, evdən pul uğurulur. Və yaxud valideynlə söz qaytarır, məktəbdə dəcəllik edir. Bizdə çox vaxtı nə deyirlər? Böyüyər, düzələr. Biraz keçsin, düzələcək. O düzəlmir. O əksinə, sabah o məktəbdən uzaqlaşır. Təhsildən kənarda qalır. Sabah o özü cəmiyyət üçün böyük bir yükə çevrilir. O evdən qaçırdı. Onun davranış pozuntusu vardı. O travma yaşamışdı. Bugün siz deyirsiniz bu mövzu ilə bağlı. Bugün yenə də evlərdə uşaqlar var ki, valla valideyn ondan bacarmır. Və onun davranışında, onun ünsiyyətində qırıb, dağıdır, evdən pul da uğruyur, valideynə qarşı üzünə də qayıdır, məktəbdə problem yaradır. Siz məndən yaxşı bilirsiniz, davranış pozuntusunun yenə gələcəyiz, şükür sizin kimi psixologlar var, düzəldəcəyik, amma adamın şəxsiyyət pozunluğu yaranırsa... Bax, o zaman keçdikcə, çox vaxt mən burada nəyi demək istəyirəm, valideynlər uşaqlarınızda, davranışında, ünsiyyətində bu kimi negativ hallar görürsünüzsə, o tədbir alınmalıdır. O zamanında düzəlməlidir ki, sabah cəmiyyət üçün yararlı bir övlad yetişsin. Yararlı bir vətəndaş yetişsin. Misal, məktəb, uşaq millisi. Mən indi bir məsələn deyəcəm. Mütləq, elə bir uşaq ailədə varsa, tək ailə onunla mübarizə aparmamalıdır. Bizim dövlətin vasit qurumları. Birlikdə kompleks tədbir görülməlidir. Mən razılmayacam burada, niyə? Çünki qanunda çətin tərbiyə olunan uşaqlar deyilir olaraq. Onu mütləq müvafiq qurumlarda saxlanmalıdır. İnternat məktəbləri misal deyə bilərəm. O yetişdi, misal. Elnur mənim dediyi kimi, elə bir insanlar varsa uşaqlar, internatda, yəni biz seri dövründə, yəni bununla biz bilirdik ki, idman internatları var idi. Həmin uşaqlar gedir, yaxşı bir idmançı olur. Rəmin, bugün tədbir görürlər. Bugün sadəcə, bizdə Rəşad yaşında uşaqlar var ki, onlar zamanında heç psixolog dəstəyi almıblar. Bugün valideynlər artıq belə hallarda psixologa müraciət edirlər. Ancaq 20 il bundan qabaq o uşaqlarla bağlı müraciət etmirdilər. Ona görə o nəsil bu dəqiqə. O, biraz da müəyyən qədər belə pis çıxmasın, itirilmiş nəsil kimi qalır. Onların bir qismi bugün zərərli vərdişdən əziyyət çəkən var və yaxud ailə daxili konfliktin qurbanı olanlar var. Bugün zamanında tədbir, yəni dövlətin üzərində düşən var, vətəndaşın üzərində düşən var. Onu da qeyd edim, Elnur müəllim. Onları etmək lazım. O kompleks tədbirin içində məktəblər. Bugün məktəblərdə psixoloqlar anlayışı var. Yəni bu formal xarakter daşımamalıdır. Ramil müəllim, yox, məktəb hər bir uşaqdan, müəllimin belə desək, göstərişi ilə o psixoloji təminat olmalıdır. Ümumiyyətlə, tərbiyə məsələsində ailə ilə məktəb 50-50-yədir. Bunu bir neçə dəfə biz efirdən də demişik. Tək məktəb deyil, digər qurumlar var. Hamısı birlikdə kompleks. Bir məsələni qeyd eləmək istəyirəm. Bax, məktəblərdə şahidim olduğu şeydir. Çünki mənim nəvələrim də məktəbə gedir. Müəllim, indi bilirsiniz ki, bütün siniflərin WhatsApp qrupları var. Müəllimə oradan yazır valideynlərə ki, sizin uşağınız məktəbdə bu davranışdadır, bu hərəkətləri eləyir. Bunu məktəb eləyir. Amma gəlin baxaqın, valideynlərin özlərində də məsuliyyətsizlik var. Nailə xanım. Amma indi bir Rəşadın düzdür. Biz valideynin üzərinə onu atmaqdan o problemi həll olmamış saxlayırıq. Müəllim nə ilə məlidir? WhatsApp-da yazdı. İkinci dəfə artıq psixoloq var məktəbdə. Ona görə bizim dövlət büdcəsindən əməyə xərcləyir. Məktəbin bir dənə psixoloqu var. Psixoloq onu çağırmalıdır. Bir dərdi ilə məşğul olmalıdır. Biz reklam fasiləsinə çıxacağıq. Bəlkə həmin uşaq hansısa bir cinayət əməlinə... Ramil müəllim, reklam fasiləsinə ayrılırıq və mən əməkdaşlar... Yox dedim, yox, bağlamayın. Elə bir adam... Ona deyin ki, əmin nömrəsini versin bizə ən yaxşısı, yaxşı mı? Bizə onun özü lazım deyil. Zəng gəlib səndə bağlı.
Amma nə danışacaqları məlumdur. Bizə Əminin nömrəsini verin. Əminin. Bizə Əmi lazımdır. Zəncirlənmə reklam heç nə olmayıb. Sadəcə zəng gəlib. Ala bilirsinizmi? Alın, Əminin nömrəsini mənə alın. Bir sual verin, biz reklam fasiləsinə gedirik. Mənə tez cavab ver. Sənin burnunun üstündə də bu dəqiqə cızıqlar var. Kim səni cırmaqlayıb? Heç kim. Odun qıranda burnuma dəyib. Kim odun qıranda? Şimdə uşağın ağlı var onda. Reklam fasiləsindən sonra davam edəcəyik. Yedi yaşlı Bahar anasıyla deyil. Aparıcı Mətanət Əliverdiyeva ilə danışmaq istədi. Bağlanaram verilişə, Mətanət xala gəlib mənə alo desə. Ha, mütləq. O anası ilə bağlı nələr açıqlayacaq? Magiyanın həyat yoldaşı Elnur studiyaya gələcəkmi? Birazdan. Biz bugün verilişin sonuna qədər Orxanla bağlı bu kartdan bir 6-7 minimiz var sözünü rahatça deyə biləcəyik. Və bunun üçün bir daha mən anıya söz vermək istəyirəm. Anam, buyur, xalqa nə müraciətin varsa denə. Xalqını salamlayıram. Mən bura gəlmişəm, mən uşağım üçün. Uşağım xəstədir. Sizdən artıq dərəcədə xahiş edirəm bütün xalqımla, Azərbaycan xalqımla. Gözəl oğlanlarından, gözəl qızlarından mənim balama kömək eləsinlər. O çox o qədər ürəyi təmiz uşaqdır ki, Allah haqqı neçə gündür buradayım, evim boşalır, dolur. O üçün o qədər mehriban uşaqdır. Gözəl tanışları var, dostları var. Həmişə o çox istəyirlər. Ondan ötəri mən də gəlmişim ki, balama kömək eləyin. Üç bala itirmişəm. İstəmirəm ki, bircə dənə ahana balam var mənim. Oğul balam var. O siz kömək eləyin, yardım eləyin, yardım əli köçürdür. Mən sizdən xahiş edirəm, daima kömək edin. Qoymayın, o annəniz olmasın. Dayısıdır, can. Uşaqlar dayıların çox istəyir. Daima kömək edin. Bir dənə dayı var, o ayıcın olmasın. Dayıdır, əmidir, yaxşı şeydir bu həyatda. Təbii ki, yaxşı dayı əmidən danışıram, bu əmidən deyil. Amma onun dayısı yaxşı dayıdır. Səsləyirəm xeyirxah insanlarımızı bu gözəl ailə xətrinə, bu ağ saçlı ana xətrinə, gözü yaşlı balalar xətrinə, elə Orxanın öz xətrinə, bu müqəddəs cümə günü xətrinə, kimin əlindən nə kömək gəlirsə, çox xahiş edirəm, yardım edək, bu göz yaşları dinsin, yenə axsın, amma sevinç göz yaşı. O qədər abırlı insanlardır, kömək də istəyə bilmirlər. Kömək istəyəndə də qəhərlənirlər. Ona görə biz onların əvəzindən kömək istəyirik. Bizə baxan, məbləğin azın çoxun fərqi yoxdur. Valla, 500 adam hərə 10-ca manat atsa. Hələ heç mən 50 manat, 100 manat demirəm. 10 manatdan görür, nə qədər pul edir. Ona görə də çox xahiş edirəm bizə baxanlar. O deyirlər, nəzir qutusu var, misal üçün, hansı bir xeyriyə iş üçün. Bu dəfə ora getməsin, bu karta geçsin. İnanın ki, bəlkə də ondan üstündür. Mən çox özür istəyirəm. Və çox doğru, Rüfət. Çox doğru. Və bir xanım yaxınlaşdı mənə. Bayaq dedim, axı, biri Jalə 50 manat deyir Ramil müəllimin adına, digər 50 manatı studiyadakı xanım verib. Gəldi, dedi ki, Lalə xanım, siz səhv dediniz. Mən 20 manat vermişəm, 50 deyil, 20-dir. Eybi yox dedik, min bərəkət dedik. Bu
xanımın davranışı kimi hər kəs elə 10 manat, 20 manat, 1 manat. Bəli. Bəli, mən də dostlarım var ki, bir daha xahiş edərdim ki, onlar da Orxana dəstək olsun. Elə burdan Ruhəngiz xanıma təşəkkür edirəm əzizim. Astaradan hal-hazırda bizə baxır. Çox sevdiyim, hörmət etdiyim bir ailədir. O da bilmirəm nə qədər məbləğ göndəribsə, amma ürəyindən keçib. Çox sağ olun. Çox sağ olun. Mətanət xanım, sağ olunuza qoşuluram, amma istəyirəm mən burada müvəqqəti susum. Verilişin hərdən deyirəm, gəl, darıxmışıq, bir gəl, bir apar. Verilişin bir 5 dəqiqəsini özünüz aparın. Çünki bahar xəttədir, həyat deyək, küsər sonra. Həyat xəttədir və bilirsiniz ki, həyat sizlə danışmaq istəyirdi. Bir alo deyin həyata, sonra mən sizin aloya qoşularım. Həyatım, hardadır həyatım mənim? Həyat. Hə, alo, salam. Can, necəsən həyat? Mən də yaxşıyam. Həyat, sənin əsil adın Bahardır, ilə? Hə, hə. Bəs niyə həyat qoydun adını? Nədir ki sənin həyat? Bax, canım gözüm. Hə, həyat. Xoşum gəlmirdi mənim Bahar adında. Hə, Bahar fəslidir. Necə xoşun gəlmir, qızım? Bahar gələndə məndə, bitirəm göy çəməndə. Gör, nə gözəl mahnı var. Amma deyir, ey həyat, sən nə qəribəsə, mənim qızım qəribə ola bilməz axı. Novruz bayramında bahar qızı olmaq istəmir o. Hə, bahar qızı, mən istəyirdim bura gələsən, bahar qızı olasan. Bahar. Deyirəm ki, mən Novruzdan adan olmamışam. Ay, Novruzdan adan olmayıb uşağa bahar adı veriblər, düz deyir də, məntiqli fikirləşir. Amma həyat öz həyatını necə qurmaq istəyir, həyatda kim olmaq istəyir? Həyatım. Aktris olmaq istəyirsən. Gəl, mən alqışlayıram səni. Mənim kimi, əstəğfurullah, məndən də gözəl aktrisalar var. Bu xanımı tanıyırsan mı, qızım? Mənim yanımda oturan, mənim... Bax, bu xanımı tanıyırsan, əzizim. O televiziyanı görmür. Görmür. Digər tərəfdə. Həyat, sən niyə gəlmədin nənənlə bura? Mən çox istəyirdim sən bura gələsən. Mən bugün sənə görə gəldim. Vur iki rejimi ilə danışır Bahar. Tutmaq olmur. Bahar, ay Bahar, Lalə xala da sənə salam versin. Necəsən? Yaxşıyam. Ay, sən həmişə yaxşı olasan. Mən istəyirəm ki, sənin Mətanət xalayla bir görüşün olsun. Gəl gör Mətanət xalanı, qəşən şəkillərinizi çəkim. Apar qubada denə ki, mən Mətanət xalanın yanında olmuşam. Gələrsən birinci gün. Yayda donaq gəlim sizə. Allah qoysa, dilə bax. Bax, amma biz birinci, sən bizə qonaq gəl ki. Ay, həyat, mən bahar deməyəcəm sənə, həyat qəşəngdir. Gəl, belə danışaq. Sən niyə istəmirsən ananla qalmaq? Mənim anam olsaydı, burada bir dəqiqə qucaqlayıb öpərdim. Niyə ananla istəmirsən qalmaq? Allah saxlamış, primotkada danışır. Səni xala tutub, yalan danışma, Bahar. Maya, gəl, Maya, gəl, Maya, Maya, qoy qoyaq danışsın. Həyat, ay həyat. Həyat, mən istəyirəm, sən bura, mən sənə biraz... Həyat, hə, bəs nə həyat deyəcəm sənə, həyat. Mən sənə oyuncaqlar almışam, istəyirəm onları gəlinciklər sənə verəm, Mətanət xalayla heç ananı görmərsən, qoymayacam ananı görəsən, amma gəl biraz bizlə birinci gün xala sənə qəşən maşın göndərsin, otur maşına. Yox, istəmirəm, mənim üçün maşın da var, mənim üçün hər şey var, oyuncaq da var, gəlincik də var, hər şey var. Maşallah. Bu cümlə uşaq cümləsi deyil. İki dəqiqə də örgətlər o. Psixolog daha yaxşı bilər. İki dəqiqə də örgətlər o. Bu, uşaq cümləsi deyil. Hələ qulaq baxsın. Mən də qulaq baxsın. Heç orta yaşlı adam cümləsi də deyil, bu yaxşı da arvat cümləsi. Onun danışığı budur, yoxsa hansısa rejimdə danışırım. Təşəkkür edirəm, Afiyyət xanım, qarşılıqda baş eyrəm. Allah sizə ömür versin. Yaxşı məni başa düşdün. Həyat, ay həyat. Biraz yavaş danış qızım, biz səni başa düşək də. Burada Nailə nənə danışır sənə, mən də nənəyəm. Sən bu otda mənim nəvəm var.
Biz hamımız seni çok istəyirik, seni burada görmək istəyirik. Gözəlim. Allah sana can sağlığı versin, can sağlığı. Çok sağ ol kızım, sana da Allah can sağlığı versin. Mən istəyirəm səni qucaqlayım, öpüm. Neçə yaş? 7. Maşallah, dilli dilalə qızdı ha amma. Okey, hamımız bizə yayda qonaq gələrsin. Yayın yox. Sabah istəyirik gələk sizə qonaq. Ay, ay, həyat, sağ ol, sən qonaqpərvər qızsan, amma burada hamı səni görmək istəyir. Gəl belə danışa, Novruz bayramıdır, böyüklərin xətrinə dəymə, gələk bura, balam. Sonra gedək səndən təzdən Qubaya sizə qonaq. Yox, istəmirəm. Həyatda daş qayıya rast gəlib, ha. Mən daşam qayıya rast gəlib. Dərsindən 5-dən halal olsun. Yaxşı da aktris olacaq. Mollon güclüdür evdə, mollon. Həyat, Həyatın gözəl olsun qızım. Bax, sən istədin, mən gəldim. Bugün əslində mənim işlərim çox idi. Mən sənə görə gəldim. Amma sən mənə görə gəlmirsən. Burada mən küsəcəm səndən. Necə olur o ilə? Mənə bağışına gəlməm mənim görə. Necə? Nə dedi? Mənə bağışına gəlməm mənim görə. Bağışda gəlməm mənim görə. Bağışladım. Nə dedi? Mənə dəfələrlə aldatıb ki, sənə məhkəməyə aparlar. Mən qızını aparlar. Kızım sen o kızdan el çek. Ondan sen aşağı olmayacak. Həyat. Mən bəzən belə anaları qınıyıram ki. Övladı gör necə doldurublar. Niyə qınıyıram? Neçə yaşınız var? 32. Möhkəm olun. Mən belə zəif qadın görəndə mən əsəbləşirəm. Möhkəm olun. Allah eləməsin, sonsuz deyilsiniz ki. Ailə də qurun, gözəl-gözəl övladlarınız da olsun. Asiyyət xan, bir evladdan keçmək də o qədər asan deyil. Həyat. Həyat, mənə işidirsən, balam. Mən dünəndən istəmirəm. Övladım mənə, o övlad var. Həyat. Ondan sizə övlad olasın. Həyat. Həyat, mənə işidirsən, həyat. Hə, işidirəm. İşidirsən, onda yaxşı. Bax, sən dedin, siz gəlin, mən gəlməyəm. Gəl belə danışaq. Mən birinci gəlim sizə, sonra səni götürüb gələcəm bura. Yaxşı, qonaq gəlsəm nə bişirərsən mənə? Hələ yox, hələ yox, hələ yox, hələ yox. Gəlin burada, biz gəncə içəksiniz. Bir kilo qamçıq da verirəm sizə, fırçısız gidəm. Nə deyir? Yayda əncək, yayda. Yayda gəlim, indi gəlsəm olmaz. Yayda. O uşağın özünə də çox yaxşı psixoloq kömək lazımdır. Eyni də anıya. Onların ikisi də psixoloji yardım aldıqdan sonra belə olmayacaq. Gəlin, gəlin uşaqla sağollaşaq bu mövzulara sonra toxunağın. Çünki o bunların hamısını eşidir. Onunla bir həyat. Hə, alo. Ay, həyat. Alo. Həyat. Alo. Ay, həyat. Eşidirik səni, həyat. Eşidirsən məni? Hə, hə, eşidirəm. Hə, dedilər, sən yaxşı qayğanaq pişirə bilirsən. Birinci gün orada qayğanaq yiyəcək. Məktəbə gedirmi? Həyat, məktəbə gedirsən, balam. Hə, pişirə bilirəm. Amma gələn bir eci gün gəlməyəm, bən sizə yenə deyirəm. Yayda gələrsiniz, pişirə bilirəm. Yayda gələrsiniz, qutar deyə. Yaxşı, yayda gələcək. Həyat, məktəbə gedirsən, getmir, çünki biz araşdırmışıq. Aynurə qoymur. Aynurə buradadır. Aynurə sənə necə mani ola bilər? Qulağına pıçıldıyor. Mən ağrımı yana biləyəm. Amma baxın, dərhal cavab vermir. Yox, pıçıldıyor. Pıçıltı eşidildi buradan. Tamam. Mən qeyd edirəm. Tamam. Həyat, səni öpürəm. Yaxşı mı, Gülbala? Gətirilir. Yaxşı, yaxşı. Öpürəm səni. O uşağı verən deyil. Həyat, sağ ol. Gəlin. Yanımda Dirşad var, rəsmi kağıza olan Dirşad. Bilmək istəyirsiniz də. Bir saniyə deyən qızım, bilməm, çox üzr istəyirəm. Mən bir şey məhdə qalmışam ki, neçə gündür burada söhbət gedir, siz də icra məmurunun adını vurğulaya-vurğulaya çəkirsiniz. Amma icra məmurundan bir xəbər çıxmır ki, mən bu qətnamənin qəbul olunmasını mən icra etməliyəm. Bir, nə olar, bizim də ürəyimiz partlayır axı burada. Şəxsən mən bugünə qədər biraz soyuqqanlıydım. Amma uşağın səsini eşidəndən sonra mən həddindən artıq çılğınlaşdım. Lalə xanım bilir, mən hər deyən əsəbləşmirəm. Gəlin, icraçının dedikləri buradadır. Oxuyuram sizin için. İşin altında icraçı var.
oxuyuram deyilənləri. Vahid Məmmədov. Amma nə qədər, nə qədər bu onun dedikləri kəsərlidir və qanunidir, onu Ramil müəllim deyəcək. Siz oxuyun, mən deyəcəyim həyat. Mən oxuyum, bəlkə siz deyin mən oxuyum. Mən oxuyum mu birinci? Siz oxuyun. Tamam, mən oxuyum o zaman. Qət hissən oxuyun da qərarın həmişəm. Yox, bu qətnamə deyil. Bu qətnamə deyil. Bu başqa bir sənətdir. Oxuyun bir. Bilirsiniz Lala xanım. Mən oxuyuram. Vaxtı az qalıb. Onun əmisi ilə bağlı nə olacaq? Ona görə əmisi ilə bağlı biz telefon nömrəsi axtarırıq. Sadəcə Nuridə xanım da həyat yoldaşı bizi gözləyir. Zaman çox azdır. Mən bir sponsorlara təşəkkürü oxuyum, sonra keçirəm bunu oxumağa. Analarımızı narahat edən ən böyük səbəb nədir? Körpə cildinin allergiyası. Və məhz buna görə də Padlers uşaq bezləri tam güvənilir və etibarlıdır deyirik. Çünki məhsulumuz ekoloji təmiz məhsuldur. İstifadə edən zaman özünüz də əmin olacaqsınız, əziz analar. Körpənizin dərisində nə qızartı olmayacaq, nə qaşınma. Və daha ətraflı məlumat almaq istəyirsinizsə, Padlers'in həm Instagram səhifəsi var, həm də Facebook. Ora daxil ola bilərsiniz. Hətta evinizdən çıxmadan 050-509-77-00 nömrəsindən Padlers uşaq bezlərini onlayn sifariş edə bilərsiniz. Amma onlayn sifarişlər zamanı nəinki çatdırılmanı pulsuz edirik, üstündə bol-bol uşaqlara hədiyələr də gətiririk. Sənan Xan kişiyə təşəkkür edirəm. Amerika ağız implantologlarının fəxri diplomatıdır. Onun klinikasında çənə cərrahiyyəsi, diş əyriliyinin və çənə qüsurlarının breket müalicəsi və bərpası, diş ətinin cərrahiyyəsi, dodaqların plastikası mövcuddur. 30% endirimlə Koreya implantı 380, Almaniya implantı 750, İsveç Nobel implantları isə 900 manata təklif olunur. Və Baku Medical Plaza-dakı sonsuzluq mərkəzinə təşəkkür edirik. Onlar evlərdə körpə səsi gəlsin deyə mücadilə aparırlar. Cəlaləddin Örnək və onun bütün komandası Sərdar Çelik ki, biz gələn həftə 2 şat xəbər gözləyirik onunla. Ailələrə gəlin deyirlər və sizin üçün həkim qəbulu və müayinə ödənişsizdir deyə də xəbər verirlər. Unutmayın, olmadı, olmayacaq demək deyil. İnanın, təkrar yoxlayın, mütləq ki, olacaq. Uşaq sinir və metabolik xəstəliklər uzmanımız Dr. Günel Ümid də uşaqlarda olan istənilən nevroloji xəstəliklərin laborator və cihaz müayinələri vasitəsilə beynəlxalq diaqnostikasını və müalicəsini aparır. Endokrin cərrahiyyə üzrə ixtisaslaşmış tibb üzrə fəlsəfə doktorumuz Azər Hümmətov gördüyünüz kimi artıq yoxdur, getdi üzü Lənkərana. Sabah Lənkəranda olacaq və Lənkəranda olan endokrinoloji aksiyasını həyata keçirəcək. Zobla bağlı istənilən problemi olan Azər həkimə yaxınlaşa bilər. Narınc Psixologiya Mərkəzi isə hər zaman olduğu kimi yeniliyə imza atır. Autizm şiddətinin ölçülməsini ilk dəfə Azərbaycana gətirir və Narınc xanımın gətirdiyi proqramla evlatlarınızda autizmin olub-olmamasını əminliklə bilə biləcəksiniz. Yox, işdir, əgər autizm varsa o zaman nə edəcəksiniz? Narınc Psixologiya Mərkəzinin mütəxəssisləri tərəfindən tətbiq edilən xüsusi proqram və aparatlara etibar edəcəksiniz. Onlar da bu problemi qısa müddət ərzində aradan qaldırmış olacaqlar. Eynəklərlə vidalaşmaq üçün bu Novruz tam fürsətdir deyirik. Ən son lazer texnologiyası olan Femtolazik ilə 2 göz cəmi 1200 manata əməliyyat olunacaq. Eynəklərlə ömürlük vidalaşırsınız deyir Günay Əliyeva. Kampaniya martın 25-nədək davam edəcək. Və əziz gəncəlilər, elə Nazlı xanım hal-hazırda da oradadır. Sabah da Gəncədə olacaq və pasientlərini qəbul edəcək. Yerlərimiz məhduddur və siz də qaraciyərdən, öt kisəsindən, mədaltı vəzdən və hepatit viruslarından əziyyət çəkirsinizsə, o zaman buyurun Nazlı xanımın yanına tələsin, çünki o, yenə deyirəm, Gəncədədir və sizin yolunuzu gözləyir. Mən Nuridənin yoldaşına zəng edəcəm. Buyurun, Elnur müəllim. Həyat danışanda qulaq astıq, diqqətlə qulaq astıq. 7 yaşdadır həyat. Həyatın danışığı 7 yaşda uşağın danışığı deyil. Ümumiyyətlə, mən buradan valideynlərə səslənirəm və bir şey unutmayaq. Nənə-baba himayəsində olan uşaqların ərköyün olma ehtimalı çoxdur. Çünki nənə-baba himayəsində olan uşaqlar nənə-babaların xətirinə dəyməsin, deyir o dövlətdən dəvə, övladdan nəvə. Bəzən onlar uşaqlara qarşı, nənə-babalar o qədər belə humanist davranırlar ki, tərbiyə bir kənara qalır, uşaq bəslənir. Və bugün həyat özünün nənəsinin və xalasının himayəsindədir. O təhsildən əmin olun, yayınacaq, o oxumayacaq və nənə bir yerə qədər həyat üçün hər bir şey edəcək ki, həyat anasına yaxın gedməsin və sonda bir müddətdən sonra həyatın özü o ailə üçün problem olacaq. O ailə üçün böyük problemlər yaradacaq. Ona görə də nə qədər gec deyil, həmin xala, həmin nənə bir otursunlar, düşünsünlər, o uşağın həyatını oyuna çevirməsinlər. Əksi təqdirdə, sabah həyatın özü həm o ailə üçün, həm cəmiyyət üçün böyük problem olacaq. Elnur bəy, necə ki, Rəşadın əmisi uşaqları
bu işkenceni görüp eynisini de yani yaşattırabilirler özellikle. Biz bir başa bağlantı yaradırıq. Bağlantı da bizimle Nofel müəllimdir. O Nofel müəllim ki, həyat yoldaşı, keçmiş həyat yoldaşı Nuridə xanım buradadır. Və Nuridə xanım bizə dedi ki, evladı ögey ana əlindədir. Bundan çox narahatdır. Həyat yoldaşı Rusiyadadır, burada deyil. Evladını götürmək istəyir, amma evladı ona verilmir. Nofel müəllim, salam. Salam, hər vaxtınız xeyir olsun. Nofel müəllim, niyə ananı baladan ayırırsınız? Ananı baladan ayıran heç kim olmuyor. Məhkəmənin qərarı ilə olur. Məhkəmə qərarla niyə sizə versin? Nə idi əsas gətirdiyiniz məqam? Məhkəmə qərarla ona görə mənə verdi ki, çünki uşaq məni istədi, qəyyumluqda da uşağı danışdırdılar, uşaq məni dedi, məndə qaldı. Uşağın neçə yaşı var? Uşağın hal-hazırda 11 yaşı var. 11, amma qətnamə veriləndə neçə? Çünki 10 yaşdan aşağı fikir nəzərə alınmır o qədər də. Dedilər, 7 yaşından nəzərə alınır. Yox, 10 yaşdır. Uşağın 9 yaşı var idi. Amma ana deyir ki, evlat heç məhkəmələrdə iştirak etməyib. Yetməyib. Yalan deyir. Yox, məhkəmədən maşında olub, uşaq məhkəməyə gəlməyib. Yalan deyir. Çox məhkəmədən uzaq. Yaxşı, yaxşı, Nofel müəllim, biz bununla bağlı danışarıq, biz ola bilər yenidən müraciət edərik. Çünki evlat anada qalmalıdır. Amma ən azından sizdədirsə, sizin görüş hüququ, ona görüş hüququ verməlisiniz. Ünsiyyət hüququ. O görüş istəmiyib, axı, Layla xanım, heç vaxt Mən polisə zəng eləmişəm, polis görüşdürüb biz uşaqla. Amma neçə dəfə adam polisə zəng eləyib, polislə görüşüb, çünki siz icazə vermirsiniz. Ay xanım, vallahi yalandır. İndi istəyir, dədir. Yaxşı, gəlin belə danışaq. Zəng eləmişəm ki, uşaqla danış, uşaqla istəməyib uşağı. Uşaq bugün bacısına dedi, mənə yaxın gəlməm. Bu yayda onunla danışığım olan vaxtı, o mənə qayıtdı, uşaq da telefonda eşitirdi, telefonda diktafonda dedi ki, mənim o adlı uşağım yoxdur, istəmirəm. Baxın, amma bugün ana studiyaya gəlib evladını istəyir, yaxşı, sabah rayona geri dönsə. Ana studiyaya gələcək, ana, əlbəttə ki, indi sıxıntıları var, evladı alın, mənə aliment kəstirmək istəyir. Ona görə də ona bir gün... Sən alimentin gözlüğü var. Adam aliment istəmir, balasını istəyir. Mən ona bir sual vermək istəyir. Qaldı ki, mən Azərbaycana gələndə öldüm, iddia qaldıracağım. Mənim 16 yaşında qızımı geri qanunu aparıb kimsə yanında çağırır. Ərə gedir, heç bir sənət yox, rəsmi evlilik yox, geri qanunu. Eşidirsən mi nə deyir? Eşidirsən mi Nofel nə deyir? Şikayətçi olacağım. Nofel müəllim, bu artıq tam başqa bir mövzudur. Mən sizdən xahiş etsəm, birinci gün yenidən bağlanarsınız mı eynən belə? Gündə 10 dəfə məni yıxsa. Danışdıq. Danışdıq Nofel müəllim, təşəkkür edirəm. Sağ olun. Bu çox ciddi bir iddiadır. 16 yaşında evladım. Qızınızı ərə mi vermişsiniz 16 yaşında? Ay Allah, ərə. Tamam, yox, bir də Elnur, yox, elə demədi, özünü deyir ailə qrupdur, çaşdırdınız mənə. Ondan 9 ay sonra ailə qrupdur. Özü ailə qrupdur. Bəli, elə demədi Elnur, elə demədi, verin təzdən geri baxın. Dedi ki, gedib kimdənsə qeyri qan, amma hər kəs, mən bir də yığacam o zaman. Necə, veriliş qutar, tamam, birinci gün geri dönərik. Gələn kimi səni məhkəmiyə verəcək. Aa, tapıldı. Əmin tapılıb. Tamam, nə gözəl. Amma veriliş bitir. Birinci gün o zaman dərhal. O evlənəndən. Elnuru da bağlayacaq birinci gün. Yaxşı mı? Sənin əmini də birinci gün bağlayacaq. Yoldaşının da iddiası çox ağır iddiadır. Birinci gün görüşmək ümidilə. Mən bir məbləğə açıqlayım. Bir dəqiqə. Məbləği, xanım, bir dəqiqə. Bir dəqiqə, mən məbləği açıqlamaq istəyirəm Orxanın ailəsi üçün. Kartımızda hal-hazırda 6090 manat, əlimizdə isə 1100 manat var. Bu o deməkdir ki, bizim 7000-in üstü məbləğimiz var. Birinci gün davam edəcəyik.